Salam əziz və hörmətli həmvətənlərim, əziz Azərbaycanlılar, xoş gördük. Ümid edirəm, qışın bu qar gələn zamanlar, demək olar payızın axırır, amma qışın əvvəlləridir. Ümid edirəm ki, bu soyuq günlərdə, qarlı günlərdə ürəyiz kimi eviz də isti olsun. Dünyanın hər yerində yaşırsınız Azərbaycanlılar, xüsusən Güney Azərbaycanlılara can sağlığı arzulayıram. Mən İnsaf Əli Hidayət. Bir ayrı cuma günü sizin xidmətinizdəyəm. Ümid edirəm ki, eləyə bilək bir yaxşı proqram keçirdik bu günləri. Bu günləri çalışırdım hər həftəyə tay proqramı iki hissədən ibarət edək heç olmasa. Amma bugün böyük bir gündür. Və mən bu böyük gün üçün sizə təbrik deməliyəm. Ürəkləriniz şad olsun. Bu günləri milli hükumətin qurulmaq günüdür. 21 Azərdə bizim milli hükumətimiz qurulubdur. Yeri var bu günə görə çox danışaq. Və bu günə görə çoxlu analizlər və təhlillər olsun. Mən biraz dəyişikliklər verdim proqramda və bu günləri keçən həftədə qol verdiyimiz kimi Əhməd bəylə xidmətinizdə olacağıq. Əhməd bəy sorularıma mənim cavab verəcəklər milli hükumətimizlə ilgili olan sorulara. Amma ondan əvvəl çalışacağım ki, bugünkü proqramın unvanını biz belə seçdik, belə gördük, yəni nəzərimə gəldi, beləsi yaxşı olar. Azərbaycan milli hükumətinə yeni baxış. Buna görə biraz danışaq. Əvvəl ərz edeyim xidmətinizdə, dünyada bir dana, iki dana elmi var. Tarixi fəlsəfə adında bir elmi var, bir dana da tarixi ulumi siyasi deyə bir elmi var. Siyaset elmilərinin tarixi, fəlsəfənin tarixi. Burada çox ciddi fəlsəfə özü nədir, mövzuları nədir, mübahisələri nədir, nə cür dəlil gətirirlər, nə cür ziddi dəlil gətirirlər, bunlarla danışmırlar. Burada sadəcə danışırlar, filan ildə filan fikir gəldi ortaya, filan kəs bu fikir qoydu ortaya, bu fikrin kökü filan yerdən aralıbdır. Sonra ondan neçə il sonra ya ondan eyni zamanda filan kəs gəldi, bu fikri ortaya attı, bu fikri ondan təkmil oldu ya onun ziddinə oldu, buradan bir ayrı fəlsəfənin qolu açıldı, buradan bir ayrı fəlsəfənin qolu açıldı, belə gəlir, ta yetişir bugünkü günəcən buna deyirlər ki, fəlsəfə tarixi elmi. Yəni bu özü bir elmidir. Fəlsəfənin tarixdə başına nə oyun gəlibdir, bu günləri neçə yerə bölülübdür, ona görə danışır. Necə ki, siyasət də beləsidir. Heç bilirsiniz, əslən, dünya üzərə bir siyasət haqqında danışmaq olmaz. Elm yoxdur ki, yax, məsələn, siyasət dünyanın hər yerində beləsidir. Niyə? Çünki dünyada siyasət məmləkətlər əndazəsi qədər, məmləkətlər tədadı qədər çox bir-birlərindən fərqlidir. Çünki siyasətin mövzusu bir millətin mənafiidir. O millətin mənafiyi o birisi millətlərindən bir olmamadığı üçün fərqlidir. Buradan siyasətin tərifi, siyasət elminin tərifi, cəmiyyənin tərifi bunlar fərqlənirlər. Hər millət öz gözündən, hətta eynəkindən yox, öz gözündən baxır. Onun üçün görürsünüz ki, hər millət o zaman ki, yetişir bura, bu hissə yetişir ki, mən bir millətəm, mənim dövlətim olmalıdır. Yeni bir dövlət qururlar. Dünyada bir zaman 5 dana, 10 dana dövlət var idi, indi görürsün 200 dana dövlət var. Niyə? Çünki millətlər gəldiqcan, özlərini tanıdıqcan, özlərinə inandıqcan, etimad və nəfsləri olduqcan, hükumət qururlar özlərinə. Niyə o zaman ki, mən eləyə bilirəm, özümün hükumətim olsun, niyə farsların kölgəsində olur? Niyə rusların, niyə ingilislərin, niyə almanların, niyə fransəllərin, niyə japonların, niyə çinlilərin, niyə onların kölgəsində olur? Özüm istəyirəm gün altında, Allahın günün altında öz adıma hükumətim olsun. Bu siyasət, ondan sonra o millətin siyasi tarixi başlayır. Yəni o günəcəm ki, bu millət, o birisi millətin kölgəsində yaşır, siyasət adında elmi əgər oxursa, bunun öyrənciləri, tələbələri, ustadları, əllamələri, hər kim, o istemarçı, o böyük dövlətin
tarixini oxuyur, onların siyaset fikirlərini düşünür. Hər nə mənə tərif edir, onların gözündəndir. O gündən ki, öz dövlətini qurmağa başlayır, o millət düşür bu fikirə ki, mən öz dövlətimi yaratmalıyam. O gündən öz metodolojisini, öz siyasətini, öz fəlsəfəsini, öz dili ilə özünün gününə uyğun tərifə başlayır. Açıqlır özünə. Buna görə ki, hamının bir fikri olsun. Məsələn, bir misal vuraq. Azərbaycan nədir? Bunu Azərbaycandan aydın bir kəlmə tapa bilərmiyik? Amma bu aydınlıqda kəlmə bu günləri neçə anlamda? O adam ki, Azərbaycanın istiqlalını düşünür, Azərbaycan bir torpaqdır, onun içində türklər var, bir vətəndir, onun içində türklər var, kürtlər var, bəlkə ərəb də var, erməni də var, yəhudi də var, fars da var, filan da var. Bunların içində müxtəlif tayfalardan, türk tayfalarından yaşayırlar. Bunun torpağı, qədimi torpağı var, müasir torpağı var. Yəni, məşrutə dövründə olan torpağı və indiki torpağı var. İndiki bu istemar altında yaşayırıq, bu torpaqlarımızı bizim necə bölübdür? Necə çalışıb ki, biz bunları itiraq? Görürsünüz, elə burada bölündü. Yəni, siyasət bizim elmi siyasimizdə, Azərbaycanın elmi siyasi, fəqət istiqlalçıların içində Azərbaycan kəlməsi torpağa yapışır. Torpağa yatışanda hangi torpaqdan danışacaq? Bu, siyasinin böyük bir mübahisəsinə çevrilir. Ondan sonra siyasi dövlət qurma yolunda gedən cəryanlara, hərəkətlərə, cümbüşlərə, nehzətlərə baxır. Dövlətlərimizə baxır. Milli hükumətlərimizə baxır. Siyasətdə fəqət. Azərbaycanda yəni. İndi ondan sonra bunun içində azadlıq var, filan var. Bunlar hamısı iqtisad filan. Bunlar hamısı gedirlər, olurlar siyasətin İçindəki zir məcmuələr, yəni aşağı rütbəli olanlar, amma siyasətin içində böyük rolları var. Bunların rolu inkarsızdır. Yəni imkanı yoxdur adam eləyə bilər, bunlar dana. Amma elmi iqtisaddan danışanda iqtisad mühümləşir. Siyasət orada zəifləşir. Siyasətdən danışanda iqtisad zəifləşir. Çünki elmin əsli bəhsi siyasətdir burada. Orada elmin əsli bəhsi iqtisaddır. Bunlar fərqli baxışlar. Necə ki, fəlsəfə də belədir, hər şey də beləsin. Bizim millətimiz Avropadan bəlkə hətta əvvəl. Yəni, diqqət buyurun, Rönesans Avropada başlanan zaman millət-dövlət fikri ortaya çıxıbdı. Yəni, Rönesansa can fikir inqilabı, Rönesans ayılmaq deməkdir. Fikir inqilabı deməkdir. Yeni düşüncə dövranının başlamasıdır. İnsanlar geçəcəklərinə şək gəlirlər. Hər nə öyrəniblər ona şək gəlirlər. Orada buna deyirlər Rönesans. Çünki o şəkin cavabında yəqin gəlir. Axtarırlar, yəqinə yetişirlər. Bu Rönesans zamanında tarix, dünya tarixinin siyasətində böyük bir hadisə yüz verir. O da budur ki, o günəcən şahlar kilisanın əmri altında yaşayırlar. Yəni, dinin əmri altında yaşayırlar. Şahların özlərindən və millətlərin özlərindən istiqlalları yoxdur. Hər kim istəyir özünə, əgər hətta bir xan da özünün bir parça, bir mahalı var, onun üstündə xanlıq edir, şahlıq edir. O amma öz məşruiyyətin özündən də alınmır, millətindən də alınmır, gücündən də alınmır, ordusundan da alınmır. Məşruiyyətin bu ki, mən şaham burada, ya xanam, ya ərbabam, hər nə adına deyilir, o kilisədən alırdı. Haracan
ondan Ronsansdan qabaq. Ronsansdan bu günə qədər Ronsansda xüsusilə əvvəllərdə Urupa bir kiçik yerdi bilirsiniz. Diqqət eləsəz çox kiçik bir torpaqdır. Amma bu kiçik torpaqda 250-300-ə yaxın hökumət olur. Diqqət buyurun. Çünki hər mahalın xanı və milləti deyir ki, mən özüm bir millətəm. Niyə o birisinə qoşulum? Hətta ləhcə fərqi ilə bir-birlərindən ayrılırlar. Hökumət qururlar. Bu hökumətlər çox cıqqılı. Bəzən bir şəhər olur, bir hökumət. Bir şəhər dövrəsində bir neçə kəndilə bir hökumətdir. Buna deyirlər millət dövlət. Yəni o gündən millət üzərində dövlət qurulur. Elmi siyasətin yeni tərifidir. Ondan qabaq belə bir şey yoxdur. Ondan qabaq məsələn İslamda diqqət buysa ümmət var. Xilafət var. Amma gəldikcə qabağa görürsünüz ki, müsəlman məmləkətlər tapılıblar. Çoxalıblar. Elə o xilafətdə də, o ümmətdə də müxtəlif hükumətlər var. Amma bu hükumətlərin hamısı xəlifədən məşruiyyət alırlar. Yəni, xəlifənin əlaltısıdır. Xəlifənin imzası olmasa, onları millət qəbul eləmir. Necə ki, Urupada da beləsidir. Yəni, kilisanın imzası olmayanda o şahı qəbul eləmirlər. Kilisa deyəndə, fətva verəndə ki, bu şah şah deyil, aradan gedir özürlük. Amma Ronesansı gələndə, hər kəndin, şəhərin adamları istəyirlər özlərinə kimliklərin sabit eləyirlər dünyaya ki, aha, mənim kimliyim, səndən fərqlidir. Bir dövlət qurur. Mənim torpağım buradan buradır, mənim əsli şəhərim buradır, bu da mənim qoşunumdur, bu mənim dilimdir, bu mənim bayrağımdır, bu mənim keçəcəyimdir, bu mənim indicimdir, gələcəyimi də belə istəyirəm. Bu mənim alimlərimdir, bu mənim dinimdir, bu mənim kilisamdır, sənin kilisava baxmıram daha. Roma deyirlər. İtaliya deyirlər ki, daha biz sənin sözünə baxmırıq. Biz dini o cür ibadət edərik ki, özümüz ibadət edəcəyik. İstəyirik. Sən dediğin kimi biz baxmayacaq. Daha bizə din dili sənin dilin olsun deyil. Biz öz dilimizdə ibadət edəcəyik Allahımıza. Kitablarımızı öz dilimizdə yazacaq. Yəni, Ronsans dövranında, əsrində insanlar özlərinə hüviyyətlərinə inanılır. Etimad bilməz şəxsi haldan cəmi hala gəlir. Dünən necə hamı məsələ deyir ki, filan qızın etimad bilməzi vardı. Gözəl deyil, amma çox etimad bilməzi var. Ya filan kəsin çox etimad bilməzi var. Ticarətdə, işdə, güldə, filanda bəhman. Bu günləri deyirlər, yox. Urupada 250-300 dana hükumət qurulur. Bu 250-300 dana hükumət ictimai halda o dairədə, o bölgədə ki, hükumət edirlər, o bölgədə özlərinə etimad bənəs varlarıdır, özlərinin keçəcək alimlərinin əsərlərini çevirirlər öz dillərinə. Dünənəzən hamma əsərlər latin dilində yazılırdı, Urupada, Ronesansdan qabaq. Ayrı dillərdə kitab yazılmırdı. Niyə? Bu dil müqəddəs olmuşdu, bu dil siyasi dil olmuşdu, iqtisadi dil olmuşdu, din dili olmuşdu və heç kəs bunun altından kölgəsindən çıxanmıyor deşiyə. Heç bəşər də rüşd eləmirdi, inkişaf eləmirdi. Nə fikri, nə iqtisadı, nə siyasəti heç də. O gündən ki, dedi, yox, mən özümün dilim var. Mən özüm kilisamın, kitabların öz dilimizdə yazarıq. Öz dilimizdə elm oxuyarıq, öz dilimizdə. O gündən başladılar hüviyyət almağa. Hüviyyətləri lokal oldu, yəni məhəllə oldu. Bir bölgə oldu. Bölgə əsasında, hükumət əsasında orduların qurdular, dövlətlərin qurdular. Mənim dövlətim sənin dövlətindən fərqlidir. Məsələn, bu dövlətdən o dövlətə bir saata getməli olurdu. Bu dövlətin payitəxtinə, o dövlətin payitəxtinə, mərkəzinə bir saata atla gedirdilər. Amma mühüm deyildi bir saatli, iki saatli, yox mənim səndən fərqli dövlətim vardı. Bu dövlətlərin çatışma və tapışma bitmə səbəbi biri millətin ayrılmasıdır. İkinci, sərvətin, millətin sərvətə fikir eləməsidir. Sərvətə fikirləşəndə insanlar deyirlər ki, mənim, dünə necən deyirdi, yox, mühüm deyil, sərvət mühüm deyil. Amma indi deyir, yox, mənim sərvətim çox olsun, qonşumdan çox olsun.
Qonşumdan çoxunda mənim qonşum kimdir? Mənim qonşum Almanlıdır, mənim qonşum Fransalıdır, mənim qonşum İngilisdir, mənim qonşum nə bilim Finlandlıdır, Flandlıdır, Bəhmanlıdır. Özü özün tərif elədi, çıxartdı bura ki, mənim görə sərvətim bunlardan çox olsun. Sərvəti qorumaq üçün, milləti qorumaq üçün ordu lazımdır. Buna görə ki, o birisi gəlib mənim əlimdə olan sərvəti qarət eləməsin. Buna bir zəmanət lazımdır ki, bu qudrəti, bu millət dövləti qorusun. Mən əvvəldə bir cümlə dedim, o cümlə bundan ibarət. Azərbaycan, Güney Azərbaycan xüsusilə, Azərbaycan türkləri belə desək, Azərbaycan türkləri, şumal, quzey ya cünubla bərabər, Güney ilə bərabər, yəni ikisi birlikdə, neçə yüz il bundan qabaq, 900 il bundan qabaq, Rönesansdan çox qabaq, dünyanın dövlət millət fikrini ortaya qoyublar. Fəlsəfəsində, siyasətində. Tamam kitablar, dostlar sağ olsunlar, içəridə eşikdən yeni kitablar yazırlar və hətta çap eləməmişdən əvvəl mənə bir nüsxə göndərirlər. Mən çox minnətdaram bu dostlara, sağ olsunlar. Bu günlərdə ki, sizinlə danışıram, bir 20 dəqiqə bax yeni bir kitab göndərdilər. Əlbəttə kamil göndərməyiblər bu kitabı, 4 səhifəsini göndəriblər, amma böyük adı var. İçində bilmirəm nə fikir var, amma adı çox böyük bir ad var. Dostlar çalışırlar, amma mən bu dostların mütaliələrində bir şey diqqət edirəm. O da budur. Bizim yazar dostlarımız Türk dünyası gözündən baxırlar. Yəni, xilafət kimi baxırlar. Necə İslamda xilafət var, ümmət, içində də bir ümmət var. Bizim dostlarımızın mütaliələrində bir Türk dünyası var, bir de Türkler var. Bu fikir yaxşı fikirdir. Geçəcəkdə insanlar bunu təcrübə eləyiblər. Gələcəkdə başqa cür təcrübə ola bilər ya ola bilməz, təbii olar. İmkansız deyil. Yəni, Avrupa bir zaman din altında bir məmləkət hesab olurdu. Hər yer Məsihi dini var idi, ora bir məmləkət hesab olurdu. Və onun altında, yəni o bayrağın altında, kilisə bayrağının altında yaşayan millətlər İslamda ümmət deyilir, onlarda bilmirəm nə deyilirdi, amma bir, məsələn, çar deyilirdi, fərz buyurun. Ya Məsihi deyilirdi, mühüm deyil adı. Amma o İslamda din var, İslam, müsəlmanlar, o adamlar da ki, müsəlmanlar, amma müsəlmanlardan sonra qeyri-müsəlman da yaşar bunların topraqlarında, bunlara ümmət deyilir. Ümmət. Amma bu ümmət bir zamandan sonra kiçik-kiçik yerlərə bölündü. Əraq, Suriyə, nə bilim, Osmanlı İmperatorluğu, Azərbaycan İmperatorluğu. Calibdir, Osmanlı İmperatorluğu Türk İmperatorluğu deyil. Osmanlı İmperatorluğu. Bizim dostlarımız təəssüflə mən tarixləri, nə mənə kitablar ki gəlir əlimi oxuram, diqqət edirəm. Baxanda Osmanlı İmperatorluğun, Türk İmperatorluğu ilə səhv tutulur. İki mevzudur. Dünyada çox böyük və çoxlu tədad indi də və keçəcəkdə də Türk məmləkətlər var. Amma bizim dostlarımız Türkçülüğü Osmanlıda görürlər. O halda ki, Osmanlı özün Türk bilmir. Yəni, Osmanlı dövründə türkçülük Osmanlı hükumətinin, xilafətinin, İslam xilafətinin heç parçası deyil. İnsanlar özlərin Osmanlı dövlətində tərif edəndə, hüviyyətlərində türk kəlməsini işlətmirlər. Buna görədir ki, Atatürk türk cümhuriyyətin qurandan sonra deyir, nə mutludur türküm deyənə, nə mutlu türküm deyənə. Program, yəni oradan başlanır və bizim Azərbaycan xalqımız neçə yüz il bundan qabaq özlərinə bir hükumət qururlar Osmanlının kənarında. Amma Osmanlı və Azərbaycan təhcə dünya üzünün
hükümetleridirler, Türk hükümetidir. Xeyr, o zaman ayrı hükümetler de var, Türk hükümetleri. Ama bizim dostlarımız buna təvəccüh eləmirlər. Bundan dolayı Azərbaycanda gedən modern fikri ki Azərbaycan fəlsəfə əsasında tapılıbdır, onu məhkum edirlər. Normalde yeni kitablara baxırsınız, görürsünüz ki Azərbaycanlar müstəqim, qeyri-müstəqim olarak min il bundan qabaq ki yaratdığı fikir, siyasi fikir məhkum olurlar. Mən çox çalışacağım bu bəhsi gələn həftə eləyəm, yetirim bura ki bizim ağ qoyunlardan, qara qoyunlardan qabaqda hətta milli hükumətlərimiz var, başlanır, gəlir yavaş-yavaş qacarlarda sona çatır. Amma qacaracan bizim də fikrimiz imperatorluq fikridir. Əsli fikrimiz budur ki, Azərbaycan ana vətəndir. Oradan sonra haracan torpaqları əlimizə ala bildik. İndi erməni torpağı, ermənilər olsun, ərəblər olsun, kürdlər olsun, bəluçlar olsun, nə bilim, hər yer oluruz. Hətta türk torpaqları oradan ki ala bildik. Özlərin hətta müstəqil torpaqları vardı. Onları alaq əlimizə, özümüzün bir parçamız eləyək. Ya hətta fars torpaqları. Amma məşrutədən sonra məşrutəyəcən olan hərəkatlarımızın Azərbaycanlılar və türklər hərəkatı hamısında Azərbaycançılıq ünsürü əslidir, amma imperatorluq siyasəti bunun içində. O günəcən tamam olan ictimai, siyasi, ədəbi hərəkətlərimizin hamısı imperatorluğu saxlamaq, amma onun sistemin, idarə heyətin və nə cür siyasi məsələni modernləşdirmək məsələsi Azərbaycanlıların və türklərin əsli fikridir. O gündən ki, böhrənə mübtəla olur və farslar gəlirlər iş üstə ingilislərin əli ilə, rusların köməkliyi ilə. O gündən, bu günə qədər Azərbaycanlıların fikri İrandan qopmaq üzərədir. Yəni, hər gün bundan qopur, gedir istiqlala tərəf. Çünki deyil, millətin bir fikri var. Mən dünyanın imperatorudum. İndi heç olmasa öz toprağımı geri alım əlimə. Onun üçün siz birinci məşrutədən sonra birinci hərəkatı Şeyx Məhəmməd Xiyabani ilə görürsünüz. İrandan əslində qopur. Azərbaycançılıq fikri çox ciddi deyir bu adamda. Amma bir Azadistan adında Azərbaycan müstəqildir. Mühüm deyil ki, neçə gün, neçə ay. Mühüm budur ki, bu fikir birinci dəfə tarixdə tapılır ki, mən farsların hükuməti altında qalmamalıyam. Mən özümə bir hükumət qurmalıyam və bunu Azadistan elam edirəm. Buna görə ki, mən hər şeydən istəyirəm azad olam. Xüsusən fars kültüründən, mədəniyyətindən, siyasətindən, iqtisadından, baxışından, üstünlüyündən istirəm azad olam. Biraz geçir, görürsünüz, Pişəvəri gəlir. Pişəvəri, bugünkü bəhsimiz Pişəvərinin fikrində olacaq. Bir zaman müttəhəmdir ki, Azərbaycan, Şumali Azərbaycanda bir ruznamə çıxırıldı. Azərbaycan, Tuz, Layən, Fəkkə, İran. Orada gəlibdir, İrançılıqdan müdafiə edildi. Amma Pişəvəri bundan əvvəlki Azərbaycan cənubi dövlətin qura, milli hükuməti qura 13 il, indi burası yadımda deyil, 11 ildir ya 13 ildir. Rıza Pahlavi'nin birinci Pəhləvilər, Pahlavilər padişahının zindanında düşüb qalıbdır. Niyə düşüb zindana bu adam? Bəllidir, bir siyasətdən ötürü. Bu siyasət əgər İrançılıq və Farsçılıq yolunda olsaydı, zindana düşməzdi. Bu adamın fikri nədir? Əhməd bəydən bugün bunları soruşacaq. Bu adama ittiham vardı ki, bu adam Tehranda yazan yazar dövrələrində zindana düşməmişdən əvvəl Rıza Pahlavi dövründə zindana düşməmişdən əvvəl və zindandan çıxandan sonra hükuməti qurunca bu adam İrançılıq fikrində daşıyıbdı, daşımayıbdı. Bu sualdır. Çünki bir iddia adamlar istəyirlər İrana deyələr, farslara deyələr ki, Pişəvəri istiqlalçı deyil. Sadəcə eyalət, vilayət əncümənləri çərçivəsində çalışmaq istirdi. Azərbaycanı idarə etmək istirdi. Amma mən şəxsi olaraq bu fikirdən çıxmışam kənara. Biz İran farsları razı salmamalıyıq. Biz baxmalıyıq görək ki, bu adam siyasi cəhətdən əvvəldən sonraca nə cür gəlir. Əhməd bəyin mütaliələri bu həddə çoxdur. Ona görə Əhməd bəydən bu həddə soruşacaq görək nədir. Amma bundan sonra milli hükumət
Azərbaycanın milli hökuməti birinci dəfə dövlət adına, Azərbaycan dövləti adına qurulur. Bu mühümdür. Yəni Azadistan adına qurulmuşdur, amma bu səfər Azərbaycanın torpağı adına və milləti adına dövlət, millət qurulur. Dübarə. Yəni vəsətdə bir farslar gəlib və bir vəsətdə bir neçə il fasilə salıblar. Diqqət buyurun. Rıza Palaniş üstə gətirilənlən Şeyx Məhəmməd Xiyabani hökuməti nə qədər fasilə var? Şeyx Məhəmməd hökuməti aradan gedir, Azadistan, Azərbaycan, Azadistan ad tutur. Siyasətdə bilirsiniz, bir məmləkətin, bir torpağın yüzlər dəfə adı değişilə bilər. Mühüm deyil. Mühüm budur ki, o coğrafiyada yaşayan insanlar hangi adlarından öz hüviyyətləri kəsb eləməyə, saxlamağa, əldə tutmağa çalışıblar. Bu mühümdür. Azadistandan bir neçə il sonra yenə də farsların sülkələri, boyunduruqları altından çıxmağa çalışan azərbaycanlılar yeni bir hökumət qururlar. Milli hökumət adına. Bu milli hökumətdə modern fikirlər var. O da bir müddət davam gətirir. Yenə də farslar gəlirlər, eləyə bilirlər dünya çabası ilə, dünya himayəti ilə gəlirlər, türkləri aradan yenə aparırlar hökumətimizi. Yenə də yetişir inqilaba. Ayətullah Şəriət Mədari hərəkatı əməldə İrandan bölür Azərbaycan. Əməldə dostlarımıza gəlir, diqqət eləsələr, Əhməd bəyin də bu barədə mən özündən eşitdiyim üçün çox yaxşı təcrübəsi vardı. Necə Türkiyəyə gələndə fikirlər və Əhməd bəy Azərbaycanın bir parçasının lideridir. Və qəraldı Ayətullah Şəriət Mədariyə, məsələn, bir belə ordu ilə geçsin. Səhv tuturlar əlbəttə. Bəli, Əhməd bəyə belə bir hadisə üz verib ki, türklər çox buna içəridə eşiyə çıxmış türklər. Xüsusən bizim içəridən eşikdə olan türklərimiz çox belə nigaran halda sizin ordunuzun başınıza gəldi. Sorular Əhməd bəydən soruşurlar. Bu, bunu göstərir ki, Azərbaycanlılar o zaman deyilə deyilməyə Azərbaycan torpaqlarının öz adlarına idarə edirdilər. Hətta şərt qoydular İrandan qalmağa. Qanuni əsasdə farsları deyən qanunlarla müxalifət edirlər. Sonra milli hərəkət başlar. Milli hərəkət çağı gəlir. Yəni, baxın, vəsətdə Azərbaycançılar qırılmayıbdı hərəkət. Vəsətdə gəliblər, bu təsbih bağın qırıblar, Azərbaycanlılar bunu düyünləyiblər, yenə də bir hökumət, yenə də bir hökumət, yenə də bir hökumət, yenə də indi bir böyük hərəkət. Amma indiki hərəkəti, milli hərəkəti, fərqi imperatorluq dövründən, məşrutə dövründən, Şeyx Məhəmməd Xiyabani dövründən, Pişəvəri dövründən və Şəriət Mədəri dövründən çoxdur. Çox fərqi var bu dövrlərdə. İndi millətin yüzdə bu tarixi fikirlərin hamısını daşıyır millət. Yəni, məşrutədən qabaq, məşrutədən sonra Pişəvəri, Şeyx Məhəmməd Xiyabani, Şəriət Mədəri hamısı milli hərəkətdə var. Bu fikirlərin hərəsinin tərəfdarı var. Hərəsinin nümayəndəsi var. Yəni, milli hərəkət deyəndə Azərbaycanda bu günləri müxtəlif siyasi baxışlarla gəlir. Yəni, Azərbaycanın fəqət milli hərəkətində olan siyasi fikirlərin baxsaq, hərəsi tarixdə filan yerdən ayrılıb, amma bu günləri özünə bir siyasi məktəbdir. Amma qələbə hangisi ilədir, çoxluq hangisi ilədir bu fikrin? İrandan qopmaq fikridir. İrandan ayrılmaq fikridir. İndi hər nə adı altında olur olsun, mühüm deyil, baxacaqsınız, görəsiniz ki, bu fikir Azərbaycanlılara hüviyyət verir ya yox. Əgər Azərbaycanlılara İranlılardan və Farslılardan kənarda hüviyyət verir və tərif edirsə, bu fikir əslində bir növ istiqlal fikri. Məsələn, federalizm əslində bir növ, nə demirəm, kamil yox, istiqlal fikridir. Hətta bir çox federalçılar, məsələn, o cümlədən mən özüm federal olan zamanda federalizmi istiqlala bir addım və istiqlala bir kömək düşünürdük. Və bir iddə çoxluları, mən bilirəm, içəridə federalçılarımız bizim belə düşünürlər. Yəni, istiqlala bir addım. İndi, icazə buyurun, bu bəhslərdən sonra bu günləri bəhsimiz bu mevzu olacaqdır. Qonağımız Əhməd bəy Ovalı olacaqdır. Mənim sorularım bu haqda çoxdur, soruşacağım. Sorularıma cavab axtaracağım. Ümid edirəm sizin də sorularınıza cavab verə bilək. Amma bir dənə yeni bir film, dokument
müstənəd düzəlibdir. Və milli hökumətimizdən, Azərbaycanın milli hökuməti, Azərbaycan milli hökumətindən yeni bir fikirlər ortaya qoyulubdur, yeni xatirələr ortaya qoyulubdur, yeni bir məsələlər ortaya qoyulubdur ki, bunun bir çoxun ya heç olmasa böyük hissəsini biz bilmirik. Bu film hazırdır. İcazə buyurun bu filmə bərabər baxaq. Sonra bu filmdən sonra Əhməd bəyin xidmətinizdə olacağıq. Bir müqəddəmin əlbəttə bir balaca müqəddəmə, əlbəttə müqəddəmənin dediyim hiç ehtiyacı olmayacaq. Amma Əhməd bəyinə bu məsələdə xidmətinizdə olacağıq və sonra Əhməd bəydən suallarımı soruşandan sonra telefonlarımız açıq olacaqdır, sizlərlə danışacağıq. İcazə buyurun, indi Rauf bəydən xahiş edeyim bu videonu yaysınlar, bu filmi yaysınlar, bunu bərabər görək. Buyurun. Ögeyleşen elin gaytarın, neveleri onu kanmır, dilin gaytarın. Bu Azer'den o Azer'e ilin gaytarın. Sonaları susuzdur, sonaları susuzdur, gölün gaytarın. Gurbet ilde garipsedim, elimi gaytarın. Dərələrim köz bağlayıb, selimi qaytarın mənə. Axtarıram həzin-həzin, itirdiyim gülün izin, dünyada hər nə var sizin, gülümü qaytarın mənə. Dil deyirəm, məni anmır, səsləyirəm, o dayanmır, nəvələrim məni qanmır, dilimi qaytarın. Bax Urmudan göy xəzərə, oxşar səni hər mənzərə, bu Azərdən o Azərə ilimi qaytarın mənə. Bu Azərdən o Azərə ilimi qaytarın mənə. Azəriyəm, elim, varım, haray salır söz qatarım, suz qalıb sonalarım, gölümü qaytarın mənə. Şair də var söz oynadan, günbəz üstə qoz oynadan, fəqət mənə gürz oynadan, əlimi qaytarın mənə. Dilim geçsə qalar nəyim, necə bu dərdə bel əyim, Nəsimidən öyrəndiyim təlimi qaytarın mənə. Haşim Tərlan Bakıda doğuldu. Ailəsi Arazın bu tayından mühacir ailələrdən sayılırdı ki, durumların düzəltmək üçün Arazın mən o tayına keçirdi. Bakıda əvvəlinci şiirimdə ças olanda Mirəli, Mirəlizadə olmalı idi. Sonra Bakıdan İrana gələndə bir kəlməsini götürdülər üstündən. Yəni qanunudur, mirdi, xanıdır, zadı bunları götürmüşdülər. Odur ki, adım Əli qaldı. İndi Şinasnamada da Əli Çeşmalı. O zamanlar İranda faşisti siyaset esasında gayri fars olan her ne ile mukabele olunurdu. Farsça olmayan mekan adları, hatta insan adları bile düşman sayılırdı. Qoşaçay, Soyuqbulaq, Tufarqan ve Onatay mekan adları aradan getmeye mahkumdular. Mir, Seyid ve Onatay adlar da Arapça olduğuna göre. Çün bu adı ben anadan olanda bu adı atam benim adıma koymuştu. Atamın birisi itiraz eledi atama. Ki ne için benim kardeşimin adı öz oğlunun adına koymuşsam. Sen əsabanısan, bəzi vaxt yaman değilsen. Söğüş verirsen. O zaman benim kardeşimin adımının üstündədir. O ben istemirəm. Çün sicillidə yazılmışdı. Mümin acığı geldiğine göre atamın büyük kardeşi ki ölmüşdü. Onun adıyla beni seslediler. İndi o adına məruf olmuşam. Ama adım Şinasnamədə Əlidir. Bu
Haşim Tərlandakı, Haşimdakı çağırıblar indi məni Haşim adıyla. Öz kətlər bizim arasında tanıyırlar, dostlar da tanıyırlar. Tərlanı da izafə elədim. 1331-ci ildən bu yana yazdığım şehirləri bu ünvanla yazdılar. Araz, bu söz nə qədər əziz və kədərlidir. Türkmənçay və Gülistan əhdnaməsindən sonra Azərbaycan Araz çayı sərhəd olmağı ilə ikiyə bölündü. Rusiya və İran zülmü ilə ikiyə bölünmüş Azərbaycan ərazilərin istimar etdilər. Millət ayrılıq sancısın bu kimi bayatılarla qışqırdılar. Arazı ayırdılar. Qum ilə doyurdular. Mən səndən ayrılmazdım. Zülm ilə ayırdılar. O tayda iş imkanı olduğuna görə çoxlu insanlar o taya köçürlər. Haşim Tərlanın da ailəsi o cümlələrdənmiş. 1937-ci ildə Stalinin köçürtmə siyasəti əsasında o tayda yaşayan bu taylılar Araz'ın güneyinə köçməyə məcbur qaldılar. Güneyə gələnlər abad bir yer havası ilə gəlirlər. Amma... Yazmışam. Hətta Bakıdan gələndəki kəndimizi görürəm. Deyirdim, mən abad kəndimiz var, ağaçlı, budaqlı. Gəlir-gəlir xərabə bir dənə kətdi. Bir dənə cümlə işlətmişəm, dillərə düşüb desəm. O kəlavalar, duvarlar ki, o üstləri sökülübdür, duvarlar açaldılar. Yazmışam ki, xərabə kəlavaların divarları Allah dərgahını uzanan qollar kimi. Kəndlilər dilənçi bir ömür sürürlər. Ölkə zəngin, xalq isə fəqir və avamdır. Qədimdə şairlər Təbrizin gözəllik və əzəmətini tərənnüm etmişlər. İndi isə Təbriz ancaq bir əyalət şəhridir. Ölkənin adi şəhərlərindən biri. Fəqət onların hərəkatı o zamanki Rizaxanın oğlu, Rizaxan zav özü ilə və onun oğlunun əriyinə mübarizə aparırdı. Ondan ötürü ki, Azərbaycanda tamam sərvətini o zaman Tehrana daşıyırdılar, yaxşı buğdalarını Tehrana daşıyırdılar, pisləri Azərbaycanda qoyurdular. Hətta bir nəfər o standara gedir, deyir ki, Təbriz xalqı zatdır, bu çörəkləri yemirlər. Demişdi ki, yeməzlər atarıq itlərə. İran Azərbaycanını həmişə dilənçi və məhkum görmək, onun varını, sərvətini qarət edib Tehrana daşmaq istəyənlərə də belə işıqdan məhrum, uçuq sökük bir Təbriz lazımdır. Miskin və dilənçi halına salınmış Təbrizə bax. Gəlmişəm, 3 il əldi dünyayı ədəbiyyatdan ayrı düşmüşəm. Hətta o zaman dünya müharibəsi başlamışdı, mən dünya müharibəsinin başlanmağını da işitməmişdim. Yəni, gəlmişdim kəndə, kətdə gərək kənd işinə baxmam. Başıda ki, kənd işinə varib dərdini görməmişdim, kəndə gəldim, oldum kətdi bilənə, gərək kənd işinə görəmdim. Bu kənd işlərini görməyi də başarmışdım. Biz yayda gəldik, Noruz bayramına seyid olduğumuza görə kəndin adamları Ambeşay gələrlə seyidləri görərlər. Sonra gedərlər başqalarına. Gəlmişlər bizim evimizə. Görüşmüşdülər kəndin adamı. Kiçik kətdi, 30-40 nəfər adı alsaq qazat vardı. Atam da gedib əvvəlinci dəfə Tərbizdən
şəhər sayağı şiirdə zatlar filanlar şokolatdan alıp getirmişdi, düzmüşdü. Kətu da dedi ki, Kətu da dedi ki, Aycəmat, biz indi hər il bayram günündə naxırçı, çoban, qoruqçı, quzu otaran tutarıq. İndi buradan çıxanda sonra gerek edək bu iş görək. Yeşik de soğuktu, oturmuş burada. Öyle sizi burada görür, sizi deyin, çobanınızı adınızı da. Hanım dedi, yok ki, nahır tuttular, çoban tuttular, koruk tuttular, geldi kuzuçuya. Kuzuçu olan da hamı dedi, ben getirem. Çünkü kuzuçunun derameti çok oldu. 10 günden bir kuzularının denesini sürük, kuzu otaramçıydı. Ben de atamla, atamın dayısı oğlu adı, kapı tarafında yerleşmişik. O adı Meşed İsmail'de aklına dedi ki, atamın adı Mirəsəndir, Laha Mirəsəndir. Aha Mirəşin ki, kənd işleri bələd dəyir. Nə əkinə kəndi, nə küs sürəndi, nə yer şunlu yandı. Quzunun dəramədi də yaxşıdır. Yolunu keçsin quzunun otarsında. Ağam yanında yerleşmişdi, atam dedi ki, quzu otararsan, çünkü kuzu başta kuzu görmemiştim, kendi gelmiştim. Kuzulardan da hoşum geldi, dedim ki gidelim. Meşed İsmail dedi ki, Amir sen ne oğlu, Amir aşkımda gitmek istiyor. Anlı sakit oldu. Çünkü hem bizim evimizde eyleşmişti, hem de seyirdi de etiramlarımız vardı. Ben hatırıma göre de o kuzular sözü dalı aldılar, ben oldum kuzu için. Üç yıl o kendi kuzusunu seher gitti, 6 ay. Doğru. Bayramından ta faiz görür. Üç yıl dalbada bilmedim dünyada bak. Səhər giderdim çöre kuzu otarardım. Akşam gelirdim yatardım. Tez de yatardım, səhər tez de durardım kuzu var. Elə ki üçüncü il kuzunu yere tökürdüm. Gedirdim Mehrivan'a. Mehrivan adını bir tane büyük kasabadır. Orada bir nəfərin quzuları bizim quzunun içindeydi, yapardım quzuları təhvil verəm. Kətdən çıxmışdı 3 dənə hava qeyma. Ərdəbil tərəfdən gəldi, kəndimizin üstündən getdi Təlimsə tərəf. Mən əvvəli Bakıda hava qeyma çox görmüşdüm. İrana gələndə göydə hava qeyma görməmişdim. Üçüncü dəfə yenə nəzərimə bir şey gəlmədi. Getdim Mehrivana. Getdim Mehrivana, ora böyük qəsəbə idi. Gördüm evlerde ağlama gelir. Gittim atamın birbisi oğlu Selman'ın çıkanı vardı oraya. Gittim orada gördüm ki bəli, dünya müharibəsi İran'a, yani hem de Şurevilerin, İngiliz Amerikanının İran'a hamleleri şuru olup deyim. Ben de dedim ki, ben gelen 3 tane hava gördüm göğde. Onlar yakin elədiler, lakin bu olup deyim. Sonra dediler, Tərbizdən filankəs gəlib deyim. Dedik görək, o nə deyir? Getdilər, həmin adamı da getdilər. O da dedi ki, bəli, Şurəvilər, təyyarələri, bir dənə də bomba salıbdır bizdə. Daha cəng müharibəsi var. Onda bildim ki, İran cəng onunla da başır olmuşdu. Dünya müharibəsi. İrana həmli eləyəndə neçə il sonra həmli elədilər. Bəli, onda bildim ki, elə dünyada da hər müharibə gedir. Sonra geldim Tehran'a, köylünden gelene sonra hem siyasi, hem medeni, hem şehir filan bir mekan, hamısının duvarına baştan başladı. Üç yıl ki aslında fikrini eleyebilmirdim, aslında yanına düşünmürdüm ki benim şehrim var orada. Şehir yazdım, baktım yoludur. Elə mühürtə düşmüştüm ki, elə bilirdim ki ömürümün yakınına tehrana küçük gidesim. Olasıya geldik Tehran'a, Tehran'a gelene sürekli. Vatan yolunda Ruzlanması yerine geldi. Şöyle Tehran'a yazalım. İkinci il Rus inqilabı İran'daki hadiselere tekan verdi. İran'da inqilabi hərəkatın rəhbəri, xalq qəhrəmanı Səttarxan, onun silahdaşı Bağırxan,
Daha sonra Şeyh Mehmet Kıyabanı halkın azatlık ve demokrasiye uğrunda vardığı mübarizeye başlık ediyor. Mücahit ve fedailer galip geldiler. Gördüğünüz bu sengerler, Settarhan mücahitlerinin Tebriz köşelerinde diktikleri sengerlerden biridir. Halk, hariciden kömek alan irticaya karşı 6 il mübarize etti. İrtica bu mukavemeti sındırdı. Lakin halk mağlup olmadı. Settarhan bayrağı o günden milli azatlık ve istiklaliyet uğrunda vuruşanların elinde yerleşmedi. Alman faşizmi ile kanlı vuruşmalar şiddetlendiği günlerde, bütün dünyada ezilen milletler arasında azatlık harekatı güçlendiği bir zamanda bu bayrak yeniden yükseldi. Ben de Tehran'da olardım. Tebriz'de olan vatan yolları uzlaması gelirdi onlar, daim alardım. Ben 4-5 tane şehir yollamıştım, çap olmuştu orada. Gitmiştim Azerbaycan'a, öz kendimize. Tehran'a gayden de dedim koyduğum Tebriz'e. Vatan yolu idaresine başvurum. Gittim, ben o günü oraya yetiştim. Saat kabağından üzü aşağıya gidirdim. Erç Kalesi'nin kabağındaki milli tiyatrı oradaydı. Onda gördüm ki oranın kabağı cemaat çoktu. Girdim kabağa. Gördüm, afişalar da yazıblar ki, Üzeyir Hacı Beyoğun öz hanımıyla Tebriz'e gelmeyi tebrik deyirlər. Ben orada Üzeyir Hacı Beyoğun hanımısını da gördüm, gittiler içeriye. Daim ben oraya gitmedim, gittim aşağı Vətən Yolu İdarəsine. Gittim Vətən Yolu Rüznaməsini da pilleleri çıxdım, bir dənə kala doğru deyip biraz tarih təhərdi. Gördüm bir dana Vətən Yolu Rüznaməsində intişar verənlər o taydan gələn yazıçılarıdır, şairləridir. Vəli hərbi libaslıydılar, əfsəri libas giymişdilər. Mən kalalara varid olanda gördüm əfsərlərin biri qapını açıb içəri girmək istəyir. Gördü ki bir nəfər varid oldu kalalara, döndü baxdı. Mən də baxdım, ədəb mənə tanış gəlir. Yeridim qabağa, gördüm mən ədəbiyyat müəllimimdir. Bakıdakı ədəbiyyat müəllimimdir. Qılman İlkin. 96 yaşında bir il olmayıb fot eləmək. 96 yaşında idi, bir il olmaz fot eləyib. Getdim qabağa, day tanıdı məni. Dedi, qoy görüm sənin adını yadıma sala biləm. Dedim ki, müəllim, mən 7 ildir səndən ayrılmışam. Sənin minlərlə şairdim vardı. Bir nəfər mənim adım sizin yadınızda qalmaz. Mən o zamanki Mirəlizadə Mirəli idim. Hə, dedi ki, gəl içəri. Otaq onun özünün gedi keçdi içəri. Əvvəlinci sözü bu oldu ki, sənin Bakıda bir şiirin çap olmuşdu. Şəkilimlə Pioner jurnalında, mənim yadımdadır. Bəs indi nə üçün şiir yazmışam? Dedim, yazıram. Dedi, nə üçün bizə yollamsan? Dedim, yollayıram. Dedi, axı biz nə üçün çap eləmirik? Dedim, eləyirsiniz. Dedi, ədə mən görməmişəm. Dedim ki, o zamanki Mirəlizadə Mirəli, indi Haşim Həsənzadədir ki, Tehrandan sizə şehir yollayırsınız da çap eləyirsiniz. Haşim Həsənzadə, sənsən Tehranda şehir yollayan. Alman faşizmi ilə kanlı vuruşmalar şiddətləndiyi günlərdə, bütün dünyada ezilen milletler arasında azatlık harekatı güçlendiği bir zamanda bu bayrak yeniden yükseldi. İran Azerbaycan'ı kalkı yakşı bilirdi ki azatlık elde etme için yekane yol, amansız mübarize ve silahlı isyan yoludur. Odur ki bütün kentlerde fedai desteleri teşkil olundu. 1324. ilin Şehriver ayının 12'sinde Güney Azerbaycan'da Demokrat Firqası kuruldu. Azərbaycanlılar bu firqəyə üzv olmaqla şəhər bə şəhər azadlıq almağa başladılar. Demokrat firqəsinə pişəvəri başlığı girdi. Demokrat firqəsi 1945-ci il sentyabr ayının 2-sində bir bəyannamə nəşr edərək bütün xalqı azadlıq və milli iqtidariyyət uğrunda mübarizəyə dəvət etdi. Fədailər mübarizəyə başladı. Hər
her yerde olduğu kimi Tebriz etrafında da böyle kızgın vuruşlar gidiyor. 3. yıl dekabrın 13'ünde akşam saat 8:30'da Tehran hükümetinin Tebriz garnizonu teslim oldu. 3. İran Divizyası'nın komandiri General Drehşan'ı Tebriz garnizonunun teslim şartlarına kol çekti. Hükümet değişti. Yeni Azerbaycan Milli Hükümeti yarandı. Yeni Milli Hükümetin birinci iclası. Hükümet başçılığına pişeveri seçildi. O öz demokratik əqidəsinə görə ömrünün 12 ilini Rıza Şahın zindanlarında keçirmişdir. Daxili İşlər Vəziri Dr. Cavid, Toprak Vəziri Dr. Mehtaş, Maarif Vəziri Şair Biriyə, Xalq Qoşunları Vəziri Kaviyan və Baş Vəzirin Mavini Dr. Cahan Şahlı. 21 Azərə az qalırdı, 3-4 gün qalırdı, mənə məktub gəldi ki, gəl yenə dərbizə. Mən də satdıq şeylərim vardı, onları satırdım, almırdım. 20 Azərdi, 21 Azərin gecəsi, yəni bir günün nahardan sonra gördüm iki nəfər mənim bir saatımı başına, cavan oğlan, şəxsi paltarda gəldilər, mən də kot şalvarda zatdan satırdım. Asmıştım böyle duvara bu derde şey koymuştum. Taşı taht kablardan. Geldi, baktılar. O yan bir yana Türkçe danışırlar birbirlerine. Ben gördüm bunlar Türkler dedim, siz Türksüz dediler. Ha. Dedim deyse Tərbizdən gelirsiniz dediler. Ha. Dedim Tərbizdə ne var ne yok. Dedi Tərbiz gitti. Necə gitti? Gitti ha film. Milli hükümet oranı aldı, pişeveri aldı. Biz de grubbanı da koyup kaçmışız. Dedim, ne için kaçırsınız siz ki sertim serleşer derdiniz. Kalıp orada siz hizmet edebilirdiniz. Bunlar birbirinin yüzlerine baktılar. Dediler ki, ben de meylim onlara tarafdı. Bir şey almadılar, gittiler. Sabahsı günü, akşam çağı xeyyata gelmiştim qeyidəndə. Kardeşim de şeylerimin yanındaydı. Mənə haber geldi ki, gel səni aktarırlar. İki dana grupa. Geldim, cemden baktım, gördüm ki, dünənki iki nəfərdir. Şəxsilə libasını gelmişler, gidiblər, artık məlifçilik eləyiblər. Zat libası geyinir və əllərinə, səy grupa, mənim için dalımca gəliblər. Mən də getmədim ora, kardeşime dedim, şeylərimi yığışdırıb gətirəsən. Mən həmin axşam şeylərimi də yığdım, büxdüm, buxçıya, səhər tezdən. İlk günden başlayarak her yerde Fars dili, doğma Azerbaycan diliyle evet edildi. 1945. yıl dekabrin 20'sinde Milli Hükümet'in birinci fermanı imzalandı. Bu ferman Azerbaycan'da Azerbaycan dilinin tesdik edilmesi hakkındaydı. Nihayet halk öz ana dilinde danışma hukukunu kazandı. Nihayet gazeteler ana dilinde çap edildi. Milli Hükümet başçılarının şekilleri onların sayıklarını bekliyor. Adi iş günleri başladı. Günler azad olmuş halkın çoktan arzuladığı emek bayramı günleriydi. Herkes öz Tebriz'ini güzel abad görme yarısıyla çalışırdı. Köşelerin taşla döşenmesi, xiyabanların asfalt edilmesi için bütün şehir əhalisi çalışır. En kısa
kısa bir müddet içerisinde dar kıyabanlar asfaltla örtüldü. Bu yollar bütün ülkenin kadem koyduğu ve süratle ilerlediği yeni yolun remzidir. Aşıklar İran-Azerbaycan şehirlerinde yanmaya başlayan elektrik ışığına söz koşuldular. İlk aylarda Sarat, Salmas, Miyana ve birçok başka şehirlerde elektrik istasyonları işe salındı. Peşmine mağut fabrikası işlenirdi. Tebriz'den kaçan sahipkarlar onu dağıtmıştılar. Onu işe salmak için aylar lazımdı. Ülkede ise şahkalı kış günleri başlamıştı. Ordunu giyindirmek lazımdı. Azat emeğin güzel kanunu vardır. Bir neşe ayda görüleceği işi bir haftada ve bir neşe günde de görmek olar. 8 saat arzında dergahlar işe salındı. Ordu mahut almaya başladı. Vətənpərvər kadınlar toxucu fabrikasında işləməyə gəlmişdir. Bunların bəziləri hələ çadralarını atmamışlar. Bu toxucu fabrikası yenicə tikilmişdir. Baş verən bütün hadisələr, görülən bütün işlər xalqın həyatında tam bir yenilik idi. Bunların 8 ay içərisində edildiyini düşünərkən insan inanmaq istəmir. Yeni xəstəxanalar açılmışdı. İlk dəfə idi ki, xəstəxana xalq nümayəndələrini, bu sadə insanları qəbul edir və onlara şəfqət göstərirdi. İlk növbədə yaralı döyüşçülərə, qəhrəman fədailərə xidmət edilir. Azərbaycanlı qadın öz ana dilində təhsil almaq üçün ilk dəfədir ki, məktəbə gəlmişdir. Keçmişdə o, bunu ağlına belə gətirə bilməzdi. Ana dilində yazmaq, oxumaq, bu xalqın arzusu idi. Bu, A hərfidir. Əlifbanın ilk hərfi. Xalqın ən əziz, ən qiymətli hesab etdi ki, üç gözəl söz bu hərflə başlayır. Azadlıq, ana, Azərbaycan. Azadlıq. Bu qadınların əziz balalarına da öz dilində təhsil almaq imkanı verən yenə də azadlıqdır. Hələ bu yaxınlara dək Azərbaycanlı uşaqlar məktəbdə ana dilində danışdıqları üçün cəzalanırdılar. Bugün isə onlar ana dilində şair Biryanın şeirini yazırlar. Bir mühüm yenilik gətirirdi. 1946-cı il iyun ayının 12-sində Təbrizdə birinci darülfünun açıldı. Birinci rektor burada ilk tələbələri ilə görüşdü. Bu, birinci rəssamlıq məktəbidir. Azərbaycan yazıçılarının ilk dəfə Azərbaycan dilində çap edilmiş əsərləri və dərs kitablarıdır. İran Azərbaycanında şairlər meclisi. Sədr Əbülqasım Kamili. O, məclisdəki şairlərlə birlikdə gənc və istidadlı şair Azəroğlunun şeirini dinləyir. Şair bu əsərində azad olmuş xalqın saadətini və parlaq gələcəyini tərənnüm edir.
Cenubi Azerbaycan şairleri büyük değişiklik ve yaratıcılık ili hakkında hele çok şiirler yazacak, çok mahnılar koşacaklar. Bu büyük ümitler ve arzular ili gençliğe çok şey vaat etmiştir. Hatırasını yad etmeye toplaşan bu kızlar, bu oğlanlar. Ve gülen, sevinen azat gençlik hakkında hele çok mahnılar, çok dastanlar yaranacaktır. Üçün alın teri akıdan zahmetkeş bir halk yaşayır. Lakin bu torpaq onu becerenlerin ve besleyenlerin değildir. Erbabındır. O bu torpaqda işleyenler için amansız kaydalar ve kanunlar koymuştur. Eğer hanların əleyhine olsaydı, Ahmet Han Bahadiri bizim kendimizin erbabıydı. Özü pişeveriyle de yakındığı vardı. Özü de terbizdeydi. Ama bu merkezi hükümetine elbiriydi. Burada şirket edirdi. Bunların göreceği işleri Qabaqçıdan terina haber verirdi. Xanlar vardı. Bəli, o xanlar ki firqəni beğenmemiştiler, kaçıp gitmiştiler. Onların yeri müsadir olunmuştu, xalqa verilmişti. O erbablar ki terbizde kalmıştılar. Yine de zatıdır. Yerlerinde vardılar. Müntaha onlar olanda xan firqədən qabaqçıdan kətdilər ki məhsullarını xərməndə bölüşdürəndə 9'dan 2 aparar deyər bax. Firqə gələndən sonra çox kənd sahiblər ki qaçmamışdılar vardılar 9'dan 1 verir. Yarı zannedemiştir. Torpaq, o benimdir. Onu ben özüm için beceririm diyebilmek ne büyük saadettir. Kentliler yer ölçenleri gözlemeyip torpağı bölmeye başladılar. Onlar torpağı adı kendirle ölçüp bölürler. Herkese öz payını verirler. Bu sade insanların koşbaxt olması için çokları öz canlarını kurban verdiler. Onlar bugün doğrudan da hoşbaktırlar. Yok, yok. Firqə dinin əleyhinə deyil. Bəli, o zaman Təbrizdə əzan verirlərdi. Çünki o zamanki dövlət milli dövlət idi. Milli dövlət olduğuna görə eyni halda məhsəbi şəraitlər də orada mülazı olunurdu. Hətta mənim yadıma gəlir ki, Seyid Əbül Həsən ağa fot eləmişdi Təbrizdə firqə tərəfindən. Onun büyük məclis xətmi qurulmuşdu ki, bir kəbər də orada şirkət eləmişdi. Odur ki, dini məsələni əslən dövlətin rəsmi dini idi. İslam dini dövlətin rəsmi dini idi.
fakat milli hükümet idi. Zatta hatta mollalar da şirket edirdiler. Bizim o Home'de bir tane molla vardı, Molla Fetheli diyerdiler. Din meselesinde Azerbaycan öz əqidəsindeydi, din taraftarı İslam idi. Mübarizəsi dərbar ve dövlət-i qaban tarafından Azerbaycan'a olan zulmün əleyhini idilər. Fakat istəyirdilər ki, Azerbaycan'ı özleri ittifak etsinler, özleri seçsinler. Da Tehran'dan vali gönderilmesin Azerbaycan'a. Gelsin o da Tehran'ın siyasetini Azerbaycan'da içindesin. Şahın, dərbarın bunlar siyasetleriydi ki, deyirdiler ki, bunlar Şuravi taraftarlarında var. Dürüstü Şuraviləri orada olan da milli hükümet kuruldu. Bir il oldu. 21 Azer 1325 yetişti. Qəvam hükümeti İstalinle anlaşarak Azerbaycan'ı Bəçul Müsalihə qərar verdi. Bilaxara 2. 21 Azer'de dövlət koşunları geldi Azerbaycan'a. Bizim simasını yine de keder ve gam bulutları bürüdü. Azerbaycan'dan memurlar tarımı 30 bin nefer adam kırdı. Hayanet ve fitne alemi bürüyür. Halkın yurduna, yuvasına od vurulup yandırılır. Her yerde ölüm, her yerde kan. Zat devleti Şahın koşunları geldi, Bostanabad'a da padişah kurdular. Telbize gelmediler. Göktür Cavit de o zaman devlet tarafından Ostan'da tayin olmuştu. Ben özüm Göktür Cavit'i değil, onda da tanıyırdım. Ve öz gözlerimle gördüm de ki Telbiz şunu olmuştu, kırırdı birbirine, o başlar düşmüştü firkesine. Fədailərin canına, Döktür Cavit cibinə gedir Bostanabıya. Gelir orada, fərmandəyə qoşunu orada görür. Deyir, baba gəlib burada nə üçün oturursunuz? Mərdum orada bir-birlərini qırılıb, siz burada deyirsiniz. Onlar da şəxsən orada durmuşdurlar. Ki qoy, o adamlar ki ölməlidir, o başların əli ilə işlərini görsünlər. Sonra biz gedək. Onlar gələndən sonra məcburdur əmniyyət təşkil etsin, əmniyyəti icad eləsinlər de oturmuşlar ama orada. Ama ben de tutuldum. Zindanlar yine de doldu, məhbusların ağızları ölkəni bürüdü. Yine de İran ve Azerbaycan xalqlarının səadəti için çarpışan qəhrəmanlar zindanlara atıldı. Məclisin sədri şəbisləri ve əyalət valisi Doktor Cavid həbsə salındılar. Verdiler mənə Nəzmiyyə. Nəzmiyyə verdiler, əvvəlinci dərsdir ki, ora getdik, biz idik, soyuq, böyük salon idi. Buradan elə oracan olardı otağına başlayacak salon, dörd tane pencəsi vardı. Elini yuxarı başda bir pətu verdiler, 5-6 nəfər əyləşdi, səhərəcən elə salon. Sabahsı günü o bir kələntərlərdən doldular, gəlinadılar. İkinci, üçüncü günü də 400 nəfər adam vardı orada. Bir gün gördük ki, qapı açıldı. Nə deyim, nahar, iki günlər nahar, nə subhanə, nə su, nə tuvalet, heç yeri qoymadılar. Tehrandan gələn qoşunların da biri sərbazların qapının dalında durubdu. Tuvalete gidenler gidirler ile kapının ağzında koymurdular. Çünkü işlere evvelidir onlara yer bir yer eləyemirdiler. Yere gidirler kapının ağzında eləyemirdiler. Xulası, onu gördük ki, kapı açıldı bir gün, bir nefer dolu adamı, saçları tökülüb üzünə, qanlı, her yeri qanlı, bir dana köynək, bir dana da gəlmkun əynində ütələdilər içeri. Uzanaqlı qaldı, yer yoxdur, adam ayaq koymağa yer yoxdur. Eşikdə şaxtadır,
İçeride amma hamam kimiydi. Pencereni sındırıptılar. Zindanlı pencereni sındırıptılar. Gece zat ele pencereden Şerbanlı'nın hayatına, Nazmiye'nin hayatına. O kadar idrar eləmişdiler ki, donmuşdu, kalkmışdı belə pencere yansına kadar. Burası bu, bunu yer vermirdiler. Bu sürünə sürünə, dal üstə, sürünə sürünə geldi çıxdı bizim yanımıza. Geldi çıxdı bizim yanımıza, bizim yanımıza yetişəndə gördü də buna etiraz eləyən yoxdu. Mehmet vardı yanında, dedim Mehmet abi soruş görüşün diyor. Git soruştu başının üstüne de yandı, dedi sen kimsin, adın ne dedi. O da hırıltıyla dedi ki Mehmetlu Abbasi, böyle bir yerde titretme düştü canıma. Gittim o tellerin gözünün yüzünden açtım gördüm özü dedi. Buralarında süngü yeri, semizi yeri, kanını. Böyle ay Mehmetlu sen sen gözün yavaşça açtı böyle. Qolları sardı boynuma. Dedi ki, eğer mənə baxmasan ölme. Dedim, qorxma Giran, ben buradayım. Elimden geleni sənə xidmət edəcəyəm. Dedim, neye ihtiyacı var evvel? Dedi, benim bedenim donubdu. Bir saatdi, mən Nazmiyənin qabağında, meydanın içində məni döyübdülər, vurubdular sərliziylə, dövlətin sərbazları, o başlarla. Bir saat orada uzanıqlı kalmışam orada. Benim halim çok pisdi. Biraz isli su tapasam, benim bu başım donubdur, yaralıdır, kanlıdır. Bunları bir donun sadın asasız. Durdum ayağa, evvelin çaresi, geldim kapının ağzına. Geldim kapının ağzına, kapıya fişar verdim. Gördüm serbaz, bir tane gereşindi serbazın yanı. Dedim, Sərkar, setu mən midəm, yey yardımlar, abucuş bəmən biri. Mərizlarım, harış xeyrimədi, qapını örtdü. İkinci dəfə, beş tüməni göstərdim, Sərkar, pənc tümən midəm. Pənc tümən də o zaman çox buldu. Dedi ki, Sərkar, dedi, getdi, diyandım orada. Bir az sonra gördüm ki, otağın rubarısında sərbazların otaqları idi. Primus da görünür, görmüştüm. Primus'un sesi geldi. Biraz da sonra su, qaylar su getirdi, verdi mənə. Pul verdim ona. İstedim gəlməyə. Hamı elə bildi ki, bu içməli sudur. Hamı ucum elədi üstümə. Mənə de ver, mənə de ver. Gördülər, qaynar sudur bu. Çəkildilər də mən. Gətdim maşın, bunun sadını. Yuduq, elədik. Bir şəklə düşdü, hala düşdü, danışa bilirdi. İki gündən sonra bunu çağırdılar. Dedi ki, mən ki qapıya gedə bilmərəm. Mənə dedi, get gör kimdir. Əgər bizim evdən olsalar, deyinə mənə libas gəlsinlər. Gəldim qapının ağzına araladım. Gördüm bunu xanımısıdır. Mən görən kimi tanıdım, o da məni tanıdı. Çünkü beni onlar yanında olanda onlar çok görüşmüştüm. Beni gören kimi dedi, Mehmet Nuh Abbas'ı burada değil. Dedim, ha burada değil, ne yarar olmuyor. Değil mi? Zindanın divarları kırmızı kerpiçleriydi. Değildim ki, bu zindan divarlarının da bu kerpiçleri de özleri de zindan değil mi? Bu kırmızı kerpiçler, meğer zindanlarla gece yatıp akşam seher durmurlar. Ben öz gözlerimle Neçin Efendi ölümünü öz gözlerimle ve öz ölümünü gözümle resim ediyorum. Aziz, hörmətli həmvətənlər, əzir tamaşaçılar, mülahizə buyurdunuz bu gözəl xatirələr. Yer boşdu, doğrudan boşdu. Mən bu dostlardan ki, bu filmi Haşim Tərlan, Allah rəhmət eləsin, tazalıqlarda da Allahın rəhmətinə getdi.
bu filmi çeken dostlarımızdan teşekkür edeyim. Görün ne kadar yeri boştu sizler. Görün ne kadar bu bizim tarihimizdir. Bu tarihimizi təəssüflə yazmamışıq. Tembelliğimizden, korkumuzdan, her neden desek yazmamışıq. Ama indi kameralar, videolar, türbünler bize bu icazeni verirler. Bu rahatlıkta adam orada danıştıraq. Yiye, yemağın yiye danıştıraq. Desin, təbii halda gülsün. Tarihimiz buna deyirlər tarixi şəfahi. Doğru tarix bundan ibarət. Çünkü yazılı tarixlerin, xüsusən Rıza Şah zamanından bugünə yazılan tarixler, Rıza Pahlavi zamanından bugünə yazılan tarixlerin hamısı %100 yalan. Fars dilində yazılan tarixlerin hamısı yalan. Siz doğru tarixi adamlarımızın dilindən eşidəcəksiniz. Bu adamlar o tarixi yaşayıblar. Gedib danışıqda dərs oxumayıblar onu öyrəşmək üçün. Onu yaşayıblar. O, onların həyatlarının bir parçasıdır. Onlar tarixi görüblər. Tarixin içindən gəlirlər. Mən sizin tamam eşidənlərimizdən, xanımlardan, ağalardan, qızlardan, oğlanlardan xahiş edirəm, bu məsələdə ciddi olun. Hamımızın bir böyük nənəz var, bir böyük dədəz var. Onlar bu görüblər bu durumu. Yəni bunu yaşayıblar. Heyifdir bunları qoyasız, atanalarınızın, analarınızın həyatı, tarixi, yaşayışı geçsin. Kaş, məsələn, mənim o zaman ağlım olaydı, biri mənə belə deyildi. Mənim özüm bir rəhmətli babam var, Mehdiqulu adında, öldü getdi, Allah rəhmət eləsin, 25 il, 26 il bundan qabaq ölübdü. Məsələn, o zaman 100 yaşında ölüb. Siz fikirləyin, mən bu kişinin əvvəlindən, yəni anadan olmasından danışaydı mənə, mən bunu zəbd edirdim film üzərində, ya ilə navara, ya CD-yə, ya kompüterə, hər nəyə. Bu ölüm günündə. Yəni bir tarix bu adam orada yaşayırdı. O, bu tarixdə qacarlar necə iş üstündən getdilər? Elə o öz kəndində ha. Kəndində onun görməsi. Burada Haşim Tərlanın necə gözəl o. Kətdə çoban olmasın, quzu çobanı olmasın, necə 3 il şehirdən ədəbiyyatın uzaq qalmasın, görürük. Amma o orada sizə orada yaşayış necə keçdi, onu dedi. Yəni siz bildiniz ki, bu adamın yaşayışı necədir. Bu bizim Azərbaycanımızın tarixinin bir parçasıdır. Siz indi Haşim Tərlanı Azərbaycan tarixindən silə bilməzsiniz. Çünki diridir daha, həmişəlik bu video qalacaq. Amma atalarımız, analarımız, dayılarımız, xalalarımız, əmmələrimiz, nə bilim, o bu ki, bu hadisəni yaşayıblar, bunlar gedirlər orada. Çünki bunları biz yazmırıq, bunları zəbd eləmirik, bunları. Bizim tənbəlliğimiz nə düzdür, məsələn, sevirik, amma sevmamızın nə faydası? Biz bu kişiləri diri saxlamalıyıq. Məncə bu işi hamı görə bilər. Hamı öz ailəsində böyük dedələrin, böyük nənələrin, yəni cəddilərin, öz dedənənələrin, bəzi məsələn mümkündür mənim yaşım o qədər olmuyor, amma mən məsələn nənəmin yaşı təəssüflə elə sonralar olubdu yeri firqə. Mənim böyük nənəmi, nənəmin nənəsi, mənim böyük babam, nənəmin dədəsi düz firqə hökumətində qaçırdıbdı. Və kəbin kağızı türkcə yazılıb. Yəni bunun kəbin kağızı türkcə. Və çox gözəl xəttlə yazılıb. Türkçe, her şey Türkçe çap olubdu, elle yazılan da Türkçe yazılıbdı. İndi fikirleyin ki, mən, əgər nənəm diri qalsaydı, təəssüflə çox ölübdü, mən o kişidən necə pişəvəri zamanında bu qatılır, necə gedir, necə orada ondan kəbin kəsəndə nədir rəftar olur, bir, nələr getir, bunları ondan soruşsaydım, görün nə qədər məlumat varmısın. Hər halda bu bir diri tarixdir. Biz diri tarixlərimizi qoymayaq aradan geçsin. Hətta belə Ayetullah Şəriət Mədari hərəkatında mən birazın yadıma gəlir. Gözümünə gördüm ki, o zaman da mənim 11-12 yaşım vardı. Bəlkə 13 belə bu yaşlarda idim. Və o zamanı mən gözüm gördü. Necə bu hərəkət gəldi, necə getdi. Bəzi vaxtlarda işarə eləmişəm. Hər halda çox mühüm bir məsələ idi bu videonu çəkən. Hər kəsdi əlləri ağrımasın. Allah can sağlığı versin. Və ümid edirəm ki, dostlarımız hamısı bu işi başlasınlar kətlərdə, şəhərlərdə milyonlar xatirə bizim o bir il hakimiyyətimizə görə hərə edə bilər bir də yarım saat heç olmasa zəbd eləsin. Bu yarım saat milyonlar saat video gələr YouTube-a, o üzə, bu üzə və Azərbaycanın milli hərəkəti hər cəhətdən aydınlaşır. Hətta bir söz istəyirəm buradan pişinahat edəyəm.
Mən özüm bir zaman bunun çox dalgısı can oldum, amma təəssüflə davam vermədim. O da budur. Biz eləyə bilərik, əziz həmvətənlər, milli hökumətimizdə ölənlərin nə şəkildə öldürlər, bunların neçə yaşları var idi, nə zülmünə öldürdülər, mühakimə oldular, olmadılar, mühakimələri əgər olsa nə cür oldu, nə cür edam oldular, kim edam elədi bunları, harada dəfn oldular, bunlar hangi ailədən qalxıblar, hangi kətdən qalxıblar, kim bunların arvad uşağı idi, indi nə? Yəni, bunlar hamısı ola bilər, hər kəsin öz kəndində, öz məhəlləsində soruşa bunları toplaya. Və bu bizim sənədimiz, bu bizim tariximizdir. Bu günləri bunları toplamasaq, bir ildən sonra toplaya mərək. Mümkün 10 ildən sonra əslən toplamayaq. Çünki o zamanki, indi, məsələn, o zamanki adamlar mümkündür, indi yavaş-yavaş ömürləri, məsələn, son çağlarını, yəni qocalmış olalar mümkün bir neçə ilin içində, o nəsli qutara əsli. Onun üçün biz eləyə bilirik, onları bu adamlardan soruşaq, görək bizim kəndimizdə kimlər milli hükumətimizə qoşuldular, kimlər qarşı durdular, müxalif durdular. Və bunların siyahilərini çıxartmaq olar, adam bilər ki, okey, bunlar hər ikisi də Azərbaycanın adamıdır, hər ikisi də sonra bəlkə Azərbaycana xidmət ediblər. Amma nəhayət biz bunları bilməyimiz, tarixi doğru düzgün bilməyimizdir. Hər halda icazə buyurun qonağımıza geçək, eyni mövzudan. Mən doğrusu desək, suallarımın bir parçalarına Haşim Tərlanın dilindən cavab aldım. Amma kafi deyil məncə. Yəni, bu bəhslər nə qədər açılsa, bizim millətimizin zeyhini açılsa, bəzi o fars təbliğatı təəssüb yaradı bizim zeyhimizdə. Yəni, bizə bir yalanlar deyiblər, bizi bu yalanına doldurublar. Biz bu yalanlara inanmışıq və içimizdə doludur. Bunları boşaltsaq, açsaq kənara, içimiz boş olur. Biz tarixdə nəyə inanaq? Yəni, deyək ki, hər şey yalan deyiblər. Yaxşı, bunları inanmasaq, bizim birdən zehnimiz boşalır. Tarixi nədir? Ondadır ki, biz analarımızdan, atalarımızdan, familiyalarımızda ki, yaşayıblər bu tarixi, o gələr dadımız edir. O, birisi tərəfdən tariximiz yazılar. Yəni, bizim düzgün tariximizi özümüz yazmalıyıq. O, bəhsin əvvəlində başlayanda dedim, biz siyasət elmi nədir olar? Tarix elmi də bu cürdür. Tarix elmi iki cürə yazılır. Bir, onlardır ki, otururlar tarixi şahların istəyi vasitəsilə, pulları vasitəsilə, hakim adamların güclərinə və onların istədiyi kimi yazırlar. Bir də başı millət oturur, özü yazır. Bu, Haşim Tərlanın məsələsi millət oturub özü yazmaqdır. Amma bu tərəfdən bir iddə alimlərimiz, tarixə varid adamlarımız Əhməd Bəyətay, bunlar da bizi tarixi doğru açıqlayanda bizim o boşluğumuzu doldururlar. Biz eləyə bilirik, farslar yalan yazdıqları tarixin yerinə doğru tarix qoyaq. İcazə buyurun, Əhməd bəy, sizə heç ehtiyacı yoxdur mərif eləməqə, siz hamımız məndən yaxşı tanırsınız, onun üçün mərif eləmirəm. Salam ərz edeyim və sonra suallar edəcək. Salam Əhməd bəy, sizi xoş gördük proqramda. Müddətlərdən sonra mən sevinirəm ki, sizi görürəm. Çox təşəkkür eləyirəm, İnsaf Əli bəy, sağ olun. Təəssüflə bizim bu texniki müşkilimizə görə mən videolu danışa bilmirəm, stüdyodayam, amma ki, hər halda səsimi yaxşı eşidirsiniz. Mən bugünkü proqramdan da təşəkkür eləyirəm xoş söhbətlərinizdən. Ümumiyyətlə, 21 Azər Hərəkatının il dönümündə danışmaq, onun xatirəsini əziz tutmaq, onun 21 Azərin haqqında məlumat yaymaq, mümkün qədər əlimizdən gələn məlumat yaymaq hamımızın, milli fəalların hamımızın vəzifəmizdir. Mən də öz vəzifəmə görə buradayım, sizindəyim. Çox sağ olun, Əhməd bəy. Təşəkkür edirəm. Əhməd bəy, mən keçənki proqramlarda çalışırdım Azərbaycanın tarixində bir dana fəlsəfi hərəkəti, bir dana siyasi hərəkətin olmasın və Azərbaycanlılara aid olmasın aparan. Siz bu sualı əlbəttə sizə mən verməmişdim, amma nəzərimə gəlir ki, siz bu Seyid Cəfər Pişəvərini, hətta bunun adında bu Seyid qalmaq kəlməsi çox önəmlidir, bunu sonra bəhs edərik. Amma bu Pişəvərinin hərəkatın Azərbaycançılıq və Azərbaycan tarixində necə görürsə? Ümumiyyətlə, bilirsiniz, Azərbaycançılıq haqqında birinci, müasir tariximizdə birinci hərəkət 1918-də, yəni müsavatçılar və Şimali Azərbaycanda Məmməd Əmin Rəsulzadə tərəfindən Azərbaycançılıq başlamışdı və Mirzəfər Pişəvərinin də 21 Azər Hərəkatı milli hökumətin yaratması Azərbaycan adında milli hökumətin yaranması əlbəttə ki, Azərbaycançılıq uğrunda gedən
prosesin ən mühüm parlaq tarixlərindən biridir. Bəlkə də ikinci, yəni müasir tariximizdə zaman baxımından ikincisidir. Amma hansı önəmlidir, onun haqqında müzakirə eləmək olar. Yəni Pişəvərinin yaratdığı hərəkət çox-çox önəmlidir, yoxsa müsavatçıların ki, bunun haqqında hər kəsin nəzəri vardır, müzakirə, mübahisə etmək olar. Həqiqət budur ki, hər ikisi çox önəmli hərəkətdir. Azərbaycançılıq uğrunda və müasir Azərbaycançılıq haqqında yaranan hərəkətlərdən ən parlaq iki dənəsinin adını çəkmək olar. Və bunlar bir-birinin üstündə təsir qoyublar. Əgər səhv eləməsəm, belə nəzərə gəlir ki, Məhəmməd Əmin Rəsulzadənin məqalələri Azərbaycana, Güneyə görə çox mühüm təsir qoyubdu Azərbaycanda bizim bu milli yenidən oyanışımız üstündə. Siz necə görürsünüz? Əlbəttə ki, təsirsiz olmayıb. Yəni biz indi 21-ci əsrdə oturub və 1945-ci illəri danışmaq və ya 1918-ci illəri danışmaq bəlkə uzaqdan asan gələr, amma o zamana biz qayıtsaq, birincisi, birinci dünya savaşından, yəni Cəng Cəhani əvvəlin axırlarında başlayır müsavatçılıq və dövlət qurmaq, ikincisi, ikinci dünya savaşının axırında başlayır, yəni demokrat firqəsinin Güney Azərbaycanda milli hökumətin yaratması. Və biz o zamanları nəzərdə alanda görürük ki, bu iki böyük insanlarımız nə qədər çətin bir zamanda, nə qədər məhdud bir imkanatla milli dövlət qurmağa deməli, qalib olublar, milli dövlət qurublar və bu baxımdan hər ikisinin dövlətçilik haqqında apardığı mübarizə bizim üçün nümunə olmalıdır. Biz 21-ci əsrdə əlimizdə olan bütün imkanatdan istifadə eləyib, onların gördüklərinin onda birini hələ buradan yarada bilməmişik. Bu baxımdan onların işlərinə biz o dövrə qayıdıb baxanda görürük ki, çox mühüm bir işlər görüblər. Təbii ki, hər ikisi də bir-birinə təsir eləyibdir. Eləcə də xiyabanı hərəkatı, Pişəvərinin hərəkatına təsir eləyibdir. Ondan əvvəl Məşrutə İnqilabı Pişəvər hərəkatına təsir eləyibdir və xiyabanının və Məşrutənin, yəni Səttarxanın mübarizələrinin nəticə verməməsi Pişəvərinin və demokrat firqəsinin verdiyi bəyannamədə dəfələrcə biz görürük. Onlar işarə eləyir, işarə olur onlara ki, Səttarxan hərəkatı və xiyabanı hərəkatı deməli, məğlub oldu faşistlərin və ya irticanın tərəfindən. Biz bu məğlubiyyəti qəbul etmirik, Azərbaycançılıq uğrunda mübarizəmiz devam edir. Biz bunu dəfələrcə Pişəvərinin danışıqlarında, bəyanatında görürük. Əhməd bəy, mən bu son zamanlarda çalışırdım, Məhəmməd Əmin Rəsulzadənin məqalələrini oxudum, o zaman yazıb da Azərbaycana görə, xüsusən Güneyə görə çoxlu məqalələri vardı. Məqalələrdə İrancılıqdan qobbasa, ya Azərbaycanlılar farslığın və İranlığın içinə əriyibləcərək bundan qopalar, məzmunu çox deyilir. Bu məsələni biz görürük ki, sonra Azərbaycanda başlır. Yəni, ciddi halətdə Güney Azərbaycanda elə Pişəvər hərəkatında başlır. Firqə Demokrat hərəkatında görürük, milli hökumətimiz bunu yaradır. Amma mənim sualım sizdən budur. Pişəvəri eləyə bilmişdi kamil halətdə İrancılıqdan qopa, və eləyə bilər, müstəqil Azərbaycan üçün daimən fikirləyə? Bilirsiniz, bu suala cavab vermək əlbəttə ki, alimlərin, araşdırıcıların və ziyalılarımızın hamısının boynunda bir vəzifədir. Cavab olmasa ən azı araşdırılmalıdır. Müzakirə eləmək olar, mübahisə eləmək olar ki, Pişəvəri doğrudan İrandan ayrılmaq istəyirdi ya istəmirdi. Bunun hər iki tərəfini biz yəni hər iki deməli baxışa baxanda görürük ki, bəziləri mübahisədə çalışırlar sübut eləyirlər ki, Pişəvəri İranın içində iş görmək istəyirdi və bir iddə də bu nəticəyə çatıblar ki, Pişəvəri əvvəldə də o fikirlə getsəydi, sonunda ən azı 1946-cı ildə, yəni bayramdan sonra bu qərara gəldi ki, Noruz bayramından sonra bu qərara gəldi ki, Tehranla birlikdə heç iş görmək olmaz və onun o məşhur sözü ki, iki yol ayrılcığında bizim son sözümüz, danışığı və məqaləsi Azərbaycan ruznaməsində o zaman çap oldu və dedi ki, əgər irtica
bizim istəklərimizi qəbul etmirsə, buyursun bizsiz ömrünə devam etsin, biz öz yolumuzu gedəcəyik. Yəni Azərbaycan dövləti qururuq. Və dəfələrcə biz görürük ki, son araşdırmalar özəlliklə Sovet Birliği, Sovetlər Birliği, İttihad Cəmaari Şurəvi yıxıldıqdan sonra açılan deməli dokumentlər və ya sənədlərin içində özəlliklə bizim böyük ziyalımız Cəmil müəllim Həsənlinin araşdırmalarının nəticəsində biz görürük ki, Pirşəvəri həqiqətən Azərbaycanı müstəqil görmək istəyirmiş. Əgər müttəhid görməsəydi də müstəqil görmək istəyirmiş. Çünki dəfələrcə Mircəfər Bağırov şimaldan Pirşəvəriyə bir neçə dəfə məktub yazmışdı və son məktubuna ki, desambr ayının axırında, yəni Milli Hökumət qurulduqdan 3 ay sonra yazmışdı ki, sizin son fikriniz nədir? Azərbaycanı İranın içində bir federal görmək istəyirsiniz, yoxsa İranın içində məhdud azadlıqlarla həyata devam edəcəksiniz və ya ki, müstəqil Azərbaycan görmək istəyirsiniz? Onun cavabını biz görürük ki, janvye ayı 1946-cı ildə Pirşəvəri hökumətinin tərəfindən yaranmış konstitusiya və ya qanun əsası deməli o qrupunun tərəfindən verilən bəyanatda biz görürük ki, Pirşəvəri hökuməti orada Azərbaycanın məhdud hüdudlarını təyin edir. Azərbaycanın adını Azərbaycan Cumhuriyyəti qoyur. Respublika yazılır əlbəttə orada yəni cumhuriyyətdir. Və onun özünə aid ordusu, dövləti və vəsairə və nəhayət biz hətta deyə bilərik ki, Pirşəvərinin Birləşmiş Millətlər Təşkilatına müraciəti, beynəlxalq dövlətlərə, təşkilatlara müraciəti ki, Azərbaycanın varlığını qəbul etsinlər, rəsmiyyətə tanısınlar və Cənubi Azərbaycanı bir dövlət kimi rəsmiyyətə tanısınlar. Yəni, məncə Pirşəvəri öz fəaliyyəti ilə verdiyi bəyanatlarla Milli Hökumət sübut eləyibdir ki, o İranda hər hansı bir hüquqa çatmağa inanmırdı. Ən azı hərəkət başlayandan sonra bu nəticə çatdı. Əvvəldə heç də elə deyildi. Əvvəldə İranın içində federal və ya otonomist bir Azərbaycanı görürdü. Amma qısa bir zamanda gördü ki, səhv yoldadır. Azərbaycan müstəqil olmasa heç bir hüquqa əl ata bilməyəcək, çata bilməyəcək. Onun üçün Pirşəvəri hərəkatının ikinci mərhələsi, yəni 1946-dan biz görürük ki, Pirşəvəri hərəkatı və ya demokrat firqəsi Azərbaycanın müstəqil olması uğrunda qərara gəlibdir. Təəssüflə o qərarın arxasında dura bilmədi. Yenə də 1946-cı ildən biz danışırıq. İkinci Dünya Müharibəsi, Sovetlər Birliyi, Amerika, İngiliz, müttəhidlər, faşisti və ya Hitleri məğlub eləyəndən sonra İrandan hər iki tərəfin çıxması qəbul olunmuşdu əvvəldə müqaviləyə görə və Amerika və Qərb dövlətləri Ruslarla birlikdə İranı boşaltmağa çalışdılar, yəni öz qüvvələrini oradan boşaltmağa çalışdılar və Ruslar isə öz ordularını geri çəkəndə həm də Pirşəvəri hərəkatına xəyanət eləyə-eləyə geri çəkdilər. Yəni onun ağır silahlarının bəzən hətta güllələrini və ya inki maşalarını da özlərinə aparmışdılar ki, Pirşəvəri hərəkatı müqavimət eləməsin. Pirşəvəri hərəkatı əslində şah rejiminin qarşısında müqavimət eləmək istəyirdi, amma ona o allatdılar, sadə dillə desək, başqa vədələrlə geri çəkdilər və nəhayət Pirşəvərinin özünü də Rus kommunistləri Rusiyada terror elədilər. Buna da daha artıq da kimsənin şəkki qalmayıbdır. Təbii ki, Tudeylər bunun haqqında ya başqa məlumatlar yaymaq istəyirlər. Hələ də Sovetlər dağılandan sonra belə Tudeylər, Tude partiyasının qalıntıları yenə də Pirşəvərini Tudeyə bağlamaq istəyirlər. Halbuki biz görürük ki, Pirşəvəri hərəkatının yıxılmasında lap əvvəldən Tude partiyasının da böyük rolu olmuşdur. Tude partiyası da Sovetlər Birliyinin İrandakı nümayəndəsidir. Onun üçün deyə bilərik ki, Pirşəvəri hərəkatı Sovetlərdən müəyyən qədər siyasi yardım alsa da, hətta nizami yardım belə alsa da, amma Sovetlərin yenə də əli ilə yıxıldı. Əhməd bəy, sizin bu sözlərinizdə çox gözəl
Xülasə, biz bunu qəbul edirik ki, əvvəldə əgər İran içində danışsaydı, nəhayətdə müstəqil Azərbaycan düşünür. Və bunu görürük ki, siz də buyurduğunuz işarələdi, Sazımanı Millələ namə yazır Azərbaycanı bir dövlət kimi, dövlət millət kimi rəsmiyyətə tanıdırmaq istəyir. Bəli. Bu, bunu görsədir ki, Azərbaycanın istiqlalını istəyir. Və bunun ən, yəni Seyid Cəfər Pikəvərin ən son siyasi işi beynəlmiləl səviyyədə budur. İndi mən istərdim görəm ki, hər halda bir dövləti qurmaq üçün beynəlmiləl gərək səviyyədə tanınsın. Bunun üçün bu kişi gəlibdir, Ruslara, Rusların köməkliyi ilə bu dövləti qurubdur. Siz bu tezi qəbul edirsiniz ki, Rusların köməkliyi ilə qurubdur, yoxsa bir ayrı tez düşünürsünüz? Bilirsiniz, biz məsələyə yenə biz qayıtmalıyıq 1945-ə, 44-ə, 43-ə və 46-ya. Yəni 3-dən 6-nın arası ən azı, hələ mən o son 4 ilini, 3 ilini deyirəm. İran o zaman müttəhidlər arasında, müttəfiqlər arasında bölünmüşdü. İranın cənub qisməti ingilislərin, amerikanların əlində idi. Şimal qisməti də rusların əlində, ruslar oranı işğal etmişdilər. Azərbaycan, Qərbi Azərbaycanın da böyük, yəni hamısı demək olar, ümumiyyətlə Kürdistana qədər, bugünkü Kürdistan ostanına qədər rusların işğalındaydı. Mir Cəfər Pişəvəri rusların icazəsi olmadan orada heç bir iş görə bilməzdi. Bu, o demək deyil ki, Mir Cəfər Pişəvəri rusların istəyi ilə orada gəldi, bu işi gördü. Heç də elə deyil. Mir Cəfər Pişəvəri ruslar gəlmədən də Azərbaycanda mübarizə eləmək istəyirdi, İranda mübarizə eləmək istəyirdi, zindana düşmüşdü. Mirzə Qurtuşxanı Cəngəlinin vəzirlərindən idi. Yəni, Pişəvəri ömründə mübarizə ilə yaşayan bir insan olmuşdu. Onun üçün Pişəvəri heç də kimsə gəlib onu tam rusların adamı kimi tanıttırmasın. Amma şərait elə idi ki, Mir Cəfər Pişəvəri Azərbaycanda iş görmək üçün ruslarla da müzakirə eləməli idi. Onların da müsbət rəyini almalı idi. Yoxsa bir yerdə ki, İran dövləti Azərbaycana girə bilmirdi, Mir Cəfər Pişəvəri də orada bir iş görə bilməzdi. Yəni, biz bu ikisini bir-birindən həm ayırmalıyıq, həm də icazə verməməliyik ki, Pişəvəri hərəkatının düşmanları Pişəvəri hərəkatını rusların oyunu kimi göstərsinlər. Heç də elə deyildi. Pişəvəri hərəkatı əslində rusların oyunlarının nəticəsində məğlub oldu. Yıxıldı. Bəli, orada ruslar oyun oynadılar. Amma hərəkatın yaranmasında rusların heç bir rolu olmamışdı. Azərbaycanın məzlum milləti və Azərbaycanın ziyalıları, o cümlədən Demokrat Firqəsinin rəhbəriyyəti, o cümlədən Pişəvəri özü Azərbaycan Demokrat Firqəsinin yaranmasında birinci rol oynamışdılar. Rusların heç rolu olmamışdı bu məsələdə. Hətta mən bunu da deyim ki, yəni sübut olunsun ki, rusların heç rolu olmamışdı. Hamımız bilir ki, Tuda Partiyası rusların İranda rəsmi nümayəndəsidir. Artıq da buna kimsənin şübhəsi olmasın. Tuda Partiyası Demokrat Firqəsi yaranma xəbərini eşidəndə əvvəl inanmırdı. Onlar fikir edirlər ki, bu cokdur, bir anekdotdur, ola bilməz. Çünki onlar Azərbaycanı öz əyalətləri kimi hesab eləyirdilər. Tuda Partiyasını mən deyirəm. Və nəhayət, vəxti ki, eşitdilər, Tuda Partiyası həqiqətən gördü ki, Azərbaycanda Demokrat Firqəsi yaranıbdır, Məlikini ora göndərəndən sonra. O zaman artıq başladılar Azərbaycan Firqəsinin əleyhinə təxribata. Tuda Partiyasının ən mühüm adamı Hovanesyan idi o zaman. Hovanesyan Azərbaycan Demokrat Firqəsinin əleyhinə Pişəvəriyə dəfələrcə məktub yazmışdı. Ki, bu olmamalıdır, buna izin verilməməlidir. Burada ancaq Tuda Partiyası varsa, Demokrat Firqəsinə heç ehtiyac yoxdur. Azərbaycan bizim əlimizdən idarə olunmalıdır və s. Bunların hamısı zübut eləyir ki, Azərbaycan Demokrat Firqəsi tamamən müstəqil bir firqə idi. Əgər müstəqil olmasaydı, Tuda Partiyası o cür xərabkarlıq eləyə bilməzdi. Çünki Tuda Partiyası ilə ruslar əvvəldə danışardılar və onları sakit elərdilər. Halbuki belə olmamışdı. Buyurun. Doğrudur. Təşəkkür edirəm. İndi bu rusların rolundan danışanda
Çok güzel bunu hiç ben özüm de çok dikkat edememiştim. Çok güzel buyurdunuz. Bunu pişevere hərəkatı ve milli hükümet öz içinde, xalq içinden kalkır. O birinci konferans koyular, ora xalq içinden kalkır. Ama işğaldadır torpaq. Yani İrandan əlavə ki, indi o zamanda İran dövləti de yoxdur. Çünkü işğaldadır her tərəfdən. Vəsətdə bunlar, Ruslar bu məntəqədədirlər. Olmaz ki, bunların müxalifi. Onda düşmən kimi görürlər və onları öldürürlər. Təbii ki, orada bunlardan. Amma siz, mənim sualım, sonuncu sualım bu olacaqdır. Siz bu Pişəvəri və Azərbaycanın o məqtədə, yəni o son birində hükumətdə Ruslara etimad eləməklarında hangi səhvləri görürsünüz ki, bizim milli haşim, yəni milli fəallarımız bunlara aydın olmalıdırlar və gələcəkdə bunlara belə bir səhvləri hangi dövlət olur olsun eləməməlidirlər? Mən elə bu suala qayıtmadan əvvəl həm də Ruslara, yəni Pişəvər hərəkatını Ruslara bağlayanlara demək istəyirəm ki, Sovetlər Birliği o zaman dünyanın hər yerində əllərinə imkan düşürdü. Fəhlə hakimiyyəti, hökuməti yaradırdılar. Hükumət diktatoriya, proletoriya deyə basavat danışsaq. Milli hökumətlə fəhlə hökuməti heç də bir-birinə rast gəlmir. Pişəvəri hökuməti fəhlə və ya kargəri hakimiyyətin yerinə milli hökumət yaratdı. Pişəvəri hakimiyyətinin içində, yəni demokrat firqəsinin içində biz görürük ki, hətta idarə eləyənlərinin içində biz görürük ki, bazarilər vardı, mollalardan vardı, yəni məzhəbi insanlardan vardı, feodal vardı, sərmayedar vardı, əkinçi vardı, fəhlə vardı, danışçı vardı, danışqahi, yəni ziyalısı vardı, yazarlar, şairlər. Yəni bu o deməkdir ki, firqə dövləti ancaq el adından olduğu kimi də, adı kimi də bu milli hökumət idi. Heç də sinfi və ya təbəqatı bir hökumət qurmadı. Yenə də bu sovetlərə bizi yapışdırmağa, yəni firqə hakimiyyətini yapışdırmağa çalışanlara cavab olaraq deyirəm. Tuda partiyasının da əsas ixtilaflarından biri də bu idi ki, bunlar milli hökumət qururlar, halbuki biz fəhlə hökuməti və ya kargəri hökuməti qurmalıyıq. Bilirsiniz, ona görə də yəni o qədər səbəb vardı ki, sovet bu hərəkəti sovetlərə bağlayanlar doğrudan cəfəngiyyatdan sonra bir şey sübut eləyə bilmirlər. Amma həqiqət budur ki, indi sizin sualınıza qayıdaq. Həqiqət budur ki, Pişəvər hökuməti müəyyən qədər məcburi bir zamandan biz danışırıq. Müəyyən qədər Sovetlər Birliyi ilə işbirliyi aparmağa məcbur idi. Yenə deyirək, məcbur idi. İnanmasaydı da onlarla ən azı üzdə inanır kimi görünməli idi. Mən araşdırmamışam, bu haqda araşdırıcı deyiləm, araşdırmamışam, amma araşdıranların işindən oxuduğuma istinadən deyə bilərəm ki, Pişəvəri hökuməti əvvəldən Sovetlər Birliyinə inanmadı, heç inanmadı və sonuna qədər də o inamsızlıq devam etdi. Yalnız çarəsizlikdən bəzi işlər görüldü ki, güya o Sovetlərə deməli inanmış kimi göründü. Halbuki Pişəvər hərəkatı Sovetlər Birliyinə heç bir zaman inanmadı. Araşdırmalar onu göstərir. Buyurun lütfən. Əhməd bəy, mən baxırdım, oxurdum bunları bəzi hissələri. Görürük ki, xüsusən farslar, əgər o zamanın sözlərinə, metodolojisinə danışsaq, o zaman iki buluka bölünür dünya. Bəli. Bir komünistlər buluku, şərq, bir də qərbi buluku ya kapitalistlər buluku. Bu iki buluk bir-birinin qabağında dururlar. Burada adamları ittihamladan da, ki İran da bu qərbi bulukunun içindədir. Yəni, hər kəs indi bunun ziddinə bir hərəkət eləsə, İran dövləti və farslar onu müttəhəm eləməlidirlər komünistliğə. Bunu görürük ki, ittihamlardan biri ki, Pişəvəriyə və Pişəvəri yaradan milli hərəkətə və milli hükumətə vırırlar komünistliqdir. Siz bunu necə görürsünüz? Çünki mən baxırdım, görürdüm ki, Pişəvəri, qabaqcanca hələ milli hükumət qurulmayıbdı. Rıza Palaninin zindanından çıxandan sonra, həbsdən çıxandan sonra 12 il qalıb həbsdə şeydə eşitdik. Görürsünüz ki, bu adam məclisə seçilir. Təbrizin nümayəndəsi kimi. Amma məclisdə Hizb-i Tudənin nümayəndələri bu adamı rədd edirlər. Yəni qoymurlar, deyirlər sənin etibarnamən təsvib olmur. Və bu adamı məclisdən, həqiqət məclisə qoymurlar keçsin.
Siz bunu necə görürsünüz? Bu adam əgər kommunistdir, niyə kommunistlər bu adamdan himayət eləmir? Yəni bilirsiniz, Pişəvərinin haqqında danışanda birinci onun müstəqil olması danışılmalıdır. Pişəvər həmişə müstəqil olubdur. Ziyalı, roşəmtəkr, yəni bir insan olubdur. Eyni zamanda mübariz olubdur. Yəni elə roşən fikirlər var ki, roşən fikir olanlar mübariz eləməzlər. Amma Pişəvəri həm müstəqil adam olub, həm ziyalı, roşən fikir insan olubdur, savadlı insan olub, həm də ömrünü mübarizədə görübdür. Ancaq mübarizə eləyibdir. Onun üçün də Pişəvəri ilə Tudə Partiyasının ixtilafı elə Pişəvərinin zindanda qaldığı zamanlardan başladı. O zaman ki, Tudə Partiyası yaranırdı, Pişəvəri Tudə Partiyasının ümumiyyətlə gedişatı ilə müxalif idi. Çünki Pişəvəri Tudə Partiyasını bir oyuncaq görürdü. Başqa dövlətlərin və ya Sovetlər Birliyinin oyuncağı kimi, fərmanbərdarı kimi, onların necə deyərlər, əskəri kimi, sərbazı kimi görürdü. Halbuki Pişəvəri deyir ki, İranda mübarizə eləmək üçün müəyyən qədər İran ictimaiyyətini nəzərdə almaq lazım, İranda olan həqiqətləri nəzərdə alıb və buna görə mübarizə aparmaq lazım. Müstəqilliyimizi qorumalıyıq. Tudə Partiyası isə biz o televizyonda dəfələrlə dediyimiz kimi hər nəyi Moskovanın radiosu ilə, televizyonu ilə ölçürdü. Moskovada hava soyuq olanda bunlar qalın paltar geyirdilər. Moskovada isti olanda bunlar paltarların soyunurdular. Yəni Moskova ilə Tehranın arasında minlər kilometr fasilə olsa da həm siyasi cəhətdən, həm demək fiziki cəhətdən, coğrafi cəhətdən bunlar Tehranın Moskovanın bir küçəsi sayırdılar. Halbuki Tehran Moskovanın küçəsi deyildi. Və İranda yaşayan xalqlar da Rusiyada yaşayan xalqlar deyildilər. Düzdür, biz Azərbaycan olaraq Şimali Azərbaycanla Cənubi Azərbaycan bir-birinə yaxın idik. Bir-birimizə yaxın idik. Amma heç Şimali Azərbaycan da o zaman tam Moskovanın dediyi ilə oturmaq istəmirdi. Məcburiyyət qarşısında oturmuşdur, amma istəmirdi rəsmində. Biz görürük ki, Moskovanın ən böyük əmrlərini qəbul edən Mir Cəfər Bağırov Cənubi Azərbaycan məsələsində Pişəvəriyə onun fikri daha yaxın idi. Stalinlə fikri üst-üstə düşmürdü. Yəni, burada milli məsələ gələndə heç də biz görürük ki, Tudə Partiyası ilə Pişəvəri rast gəlmirdi. Əlavə olaraq, Tudə Partiyasının birinci qurultayında, kongresində Pişəvəri ilə Tudə Partiyasının ixtilafı açıq aydın günlərdə müzakirə olunur. Yəni, Azərbaycan kommunistləri hətta, solçuları hətta, Azərbaycandan olmayanlar belə, Bəndər Ənzəlidən, Rəşdən Tehrana gedib, amma özünü Azərbaycanlı kimi aparan Azərbaycanlılar Tudə Partiyasının mərkəzi komitəsi ilə ixtilafı çıxır. Tudə Partiyasından bunlar hüquqlar istəyirlər, Tudə Partiyası qəbul etmir. Tudə Partiyası hətta Azərbaycanı bir millət qəbul eləmirdi. Və bunu qəbul eləməyənlər geçsinlər Tudə Partiyasının birinci qurultayını oxusunlar. Orada ixtilafların biri budur ki, Azərbaycanlılar deyir, Azərbaycan milləti, Tudeylər deyir ki, yox, biz buna xəlq deyirik. Xəlq Azərbaycan, niyə millət deyirsiniz? Bu İran milləti elə yetər. Yəni, həmin tam farsların apardığı siyasət. Və nəhayət bu kompromis və ya güzəşdə gəlib deyirlər ki, gəlin dahi Azərbaycanı nə xalq deyək, nə millət, onun yerinə mərdom deyək. Deyirlər, mərdom Azərbaycan, dahi demirlər Azərbaycan xalqı. Onun üçün də yəni, ixtilaflar çox dərin idi və Pişəvəri hərəkatı ilə Tudə Partiyasının yer-göy bir-birindən fərqi var idi. Yəni, yenə də biz qayıdırıq həmən sözə ki, ixtilaflar həm həm siyasi cəhətdən dərin idi, həm deməli, prinsip olaraq Pişəvəri özünü müstəqil görmək istəyirdi, Tudə Partiyası isə müstəqillikdən uzaq, amma Stalinin və ya Sovetlər Birliyinin dediyini, fərmanlarını icra etməklə məşğul edir. Əhməd bəy, sizin fərmayışlarınızın əsasında belə bəlli olur ki, və tarixdə belə bəlli olur ki, bu böyük kişi, bu milli qəhrəman, Seyid Cəfər Pişəvəri, xalxallı əslində Seyid Cəfər Pişəvəri, bu ömrün yazıda və idealizmində keçirib. Yəni, insanlara azadlıq, qurmaq belə buna bir arzu olubdur. Görürsünüz ki, Ceylanda mübarizə gedir o Mirza Kuçacı Cəngəli, onun xarici işlər vəziridir. Orada mübarizə aparır.
Və sonra gəlir Azərbaycanımızda, hər yerə gedir. Bu adam daimən də yazıq bir yerə, qələm əhlidir, eyni oldu. Həm silah bir əlindədir, qələm bir ayrı əlindədir. Amma bu adamın yazılarında bir kommunistlik işarəti görmürsünüz. İnsanların etiqadatına, dininə hücum görmürsünüz. Necə ki, məsələn, bu elə rəhmətli Haşim Tərlan da dedi, o görürük ki, ayətullahlara, mullalar öləndə təziyyət tutur, təziyyəsinə gedir. Yəni, bu din ilə müxalifət bir iş görmürsünüz siz. Amma İranlılar və Farsların təbliğatında buna görə ki, bunu Azərbaycandan qıralar. Və Azərbaycanlılar deyərlər ki, bu Rusdur və kommunistdir. Bu kommunistlik və ziddi din olmasının üstündə çox təbliğat edirlər. Amma mən bunu görmürəm. Siz necə? Siz mütaliəzdə bir şey görmürsünüz? Baxın, Pişəvəri hərəkatı və kommunizm. Biz ikisini bir-birinlə müqayisə edəndə görürük ki, solcular dövlət quranda özəlliklə o zamanlar ki mod olmuşdu. Birinci işləri bu idi ki, karxanələri alırdılar sahibinin əlindən. Yer sahiblərini, yerləri feodalların əlindən və ya yer sahiblərinin əllərindən alırdılar və bölürdülər güya fəhlələrin və əkinçilərin arasında. Yəni, bu birinci. Məcidləri bağlayırdılar, milləti dinin əleyhinə fəaliyyət aparırdılar, milləti dinlə düşman eləyirdilər və ya dini millətin qarşısında qoyurdular və s. Yəni, əsas işlərdən biri bu idi. Pişəvər hərəkatı hakimiyyətə gəldikdən sonra nə Pişəvərinin dilindən, özündən, nə Pişəvərinin həmkarlarından, nə Pişəvərinin dövlətinin tərəfindən bu işlərin heç birisi görülməyibdir. Heç birisi. Onun üçün də Pişəvər hərəkatının solçuluğa heç dəxli yoxdur. Onun əgər adına da inanmırlarsa ki, bu adı Azərbaycan Milli Hökuməti qurdu. Dövlətin adı Milli Hökuməti idi. Demokrat firqəsi Milli Hökumət qurdu. Gəlib fəhlə hökuməti və ya əkinçilər hökuməti qurmadı. Azərbaycanda bir dənə fabrikanı, yəni karxanəni sahibinin əlindən almadılar. Azərbaycanda bir metr yeri Azərbaycanda yaşayan feodalın əlindən almadılar. Yalnız Azərbaycandan qaçmış, Farsların qulluğunda olan feodallara fürsət verdilər, hətta bəyanat yaydılar, Azərbaycan ruznaməsində yazdılar, zaman təyin edədilər. O zamana can qayıdın, yerizə sahib olun, Azərbaycana qulluq eləyin, ya da yeriz müsadə olunacaq. Yalnız Azərbaycandan qaçanların Farsın qulluğunda olan, irticanın qulluğunda olan, pəhləvi rejiminin qulluğunda olan yer sahiblərinin yerlərini aldılar və dövlətə aid olan yerləri də əkinçilərin arasında böldülər. Bu qədər. Sonra məcidlər fəaliyyətinə davam etdi. Çünki Pişəvər realist bir adam idi. Pişəvərinin hətta deməli, o zamanlar Hizb-i Tuda haqqında yazdığı bir məqaləsi də vardı, Azərbaycan ruznaməsində çap olubdur. 24 səhv eləmirəmsə, Azərdə mi ya o zamanlar çap olubdur səhv eləmirəmsə. İndi tarixi mənim yadımda deyil. Və orada İrandakı durumu o bərrəs eləyir, İrandakı durumu təhlil eləyir. Və təhlilində deyir ki, mənim indi yazı yanımda deyil, ağlımda qalanları deyirəm. O deyir ki, İranda sol hərəkatı sosializmi qura bilməz. Çünki cavabında bunu deyir. Deyir ki, burada bir kiçik pasıban yazılmış qanunları ayağının altında əzib keçir, gedir. Bu şəraitdə, İranın şəraitini təhlil edir. Deyir, belə bir şəraitdə ki, burada millətin heç bir hazırlığı yoxdur, nə böyük bir inqilaba, nə böyük bir dəyişikliyə hazırlığı yoxdur. Belə bir şəraitdə solçuluqdan danışmaq, solçu hökuməti qurmaq istəyənlər ya bir savaddılar, ya da dünya siyasətlərinin xəbərləri yoxdur. Onu da tudeylərə deyir. Yəni deyir ki, siz bir savaddar şəraiti başa düşməyibsiniz. Burada siz dediyiniz ola bilməz. Burada milli hökumət qurmaq lazımdır. Ona görə də özü də milli hökumət qurdu. Doğrudur. Təşəkkür edirəm. Əhməd bəy, bir ayrı sual alacaq. O da budur.
Pişəvəri hər halda içəridə hükumət, milli hükuməti yaratmaq üçün və Azərbaycan istiqlalını ələ gətirmək üçün bir neçə şeyə dayanmalı idi. Biri elə Firqə Demokratı üzvlərinə və o hizbə yəni. Firqə Demokratı, yəni hizbə farsca olur, hizbə demokratı Azərbaycana dayanmalı idi. Yoxsa Türkcə Azərbaycan firqəsində, demokrat firqəsində dayanmalı idi. Yox, ayrı hizbilərə dayanmalı idi. Yox, xalqa dayanmalı idi. Bu kişi, bu milli qəhrəman, bu potensiyellərin, bu güclərin hangisine dayandı milli hükuməti yaratmaq üçün? Yəni, Azərbaycan demokrat firqəsi birinci 12 şəhrivər bəyannaməsindən sonra sübut elədi ki, Azərbaycan demokrat firqəsinin dayandığı yalnız Azərbaycan xalqıdır, millətidir. Və Azərbaycan milləti üçün dövlət qurdu, Azərbaycan milləti üçün də iş gördü. Ruznamələrin ana dilimizdə açılması, məktəblərin ana dilimizdə açılması, radio televizyonun açılması, danışqahın, Təbrizdə birinci danışqahın və ya universitənin açılması ana dilimizdə, filarmoniyanın, musiqinin açılması. Bunların hamısı Azərbaycan dilində, Azərbaycan musiqisi, Azərbaycan kültürü, fərhəngi, tarixi üçün fəaliyyət aparan deməli işlər idi və dayandığı da Azərbaycanın xalqı idi. Və Azərbaycan xalqından ibarət də fədailər qoşunu yaratdı. Yəni həm qoşunu, həm gördüyü işlər, apardığı islahatların hamısı Azərbaycan xalqı üçün idi və onun üçün də özü də dəfələrcə demişdi ki, Azərbaycan Milli Demokrat Firqəsi, Milli Hökumət Demokrat Firqəsi ancaq öz xalqına dayanaraq ayaqda qala bilər. Təəssüflə, çox təəssüflə ömür qısa oldu. O zamanın şəraiti Demokrat Firqəsinə o icazəni vermədi ki, Demokrat Firqəsi istədiyi islahatı istədiyi kimi qabağa aparsın. Bilirsiniz ki, mərkəzi hökumət, yəni o zaman Tehran hökuməti də çoxlu pullar xərclədi. Azərbaycanda aclıq yarandı bir növ. Bəzi Tehrana qaçmış feodallar da heç Azərbaycana qarşı düşmançılıqdan əl çəkmədilər. Və nəhayət arxadan da sağ olsun özünü dost göstərən Sovetlər Birliyinin xəyanəti ümumiyyətlə Azərbaycan Demokrat Firqəsini məğlub etdi və nəhayət Azərbaycan deməli dövləti yıxıldı. Millətinə dayanırdı, heç bir hizb yox idi. Siz diqqət eləsəz, Azərbaycan Demokrat Firqəsi yarananda onun əsas qurucularından düzdür, həmişə Pişəvərinin adı gedir. Amma biz görürük ki, Xiyabanı hərəkatından qalan, Səttarxan hərəkatından qalan fədailər və mücahidlər də Azərbaycan Demokrat Firqəsinə qoşulurlar və Azərbaycan jurnalı ruznaməsi ki, o zaman Şəbistlərinin tərəfindən çap olurdu, rəsmən özü, yəni Şəbistləri Azərbaycan ruznaməsini Demokrat Firqəsinə bağlayır və Demokrat Firqəsinin artıq da yeni ruznamə açmağa da ehtiyacı olmur. O gündən sonra Azərbaycan ruznaməsi Demokrat Firqəsinin ruznaməsi olur. Halbuki o zamanacan müstəqil bir ruznamə idi, şəbisləri çıxardırdı. Bilirsiniz, bunun üçün də yəni, o qədər sübut edici faktlar, həqiqətlər vardı ki, Demokrat Firqəsi ancaq xalqa güvənirdi. Ayrı bir dayanacağı yox idi. Əhməd bəy, rəhmətlik Pişəvəri, bu milli qəhrəman, milli hükumətin banisi, ömrünün o bir il ömrü ki orada geçirdi, Azərbaycanın tarixində taysız işlər görür. Danışqah buyurduz yaradır, radio Təbrizi Azərbaycan danışır səsi adında radionu açır, kitablar yazır, mədrəsələr tikilmə həyəcanı başlanır, yer bölür filan. Amma maraqlı budur, bu kişi tamam o siz bir söhbətin bir parçasında buyurduz, tamam camədə olan deşrilərin, qrupların hamısının nümayəndəlik edir, hamısının haqlarına yetişir. Öğrencilər nəcr olsun, fəhlələr nəcr olsun, xaricərlər nəcr olsun, əkincilər nəcr olsun. İndi bunların içində bir mühüm məsələ vardır ki, heç hükumət, heç fikir eləyə bilməz. O məsələyə cavab verməsə, gəlsin və xalq içində geçsin qabağa. Və o xanımlardır, qızlardır. Bu kişi xanımlara və qızlara görə nə cür rəftar elədi? Onlara bir haq tanıdı mı? Onlara bir camədə o demək olar o zaman xanımların
Xüsusən İran sistemində xanımların bir haqqı yoxdur, bir insan kimi tanınmırdılar. Bu kişi xanımlara bir yer verdi mi, vermədi mi? Yəni bilirsiniz, Şimali Azərbaycanda 1917-ci, 18-ci ildə yaranan hakimiyyət, 17-cən başladılar, 18-də yaratdılar. Birinci olaraq şərq dünyasında, yəni müsavatçılar, Məmməd Əmin Rəsulzadə, birinci olaraq şərq dünyasında demokratik bir dövlət qurdular, parlaman sistemi yaratdılar, parlaman sistemində dövlət qurdular. Xanımlara birinci olaraq bir çox Avropa ölkələrindən daha əvvəl səs vermə, yəni intixab etmək və seçilmək, intixab olmaq hüququ tanıdılar. İranda isə hələ irtica hakimiyyətdə idi. Çox geri qalmışdı İran o zaman. Və nəhayət 1945-ci ildə Pişəvəri hakimiyyəti qurur qurmaz xanımlarla kişilərin hüquq bərabərliyini qanunda qəbul elətdirdi. Qanunda. Xanımlar bütün kişilərə aid olan hüquqları xanımlar da aid oldular. Və hələ o Pişəvəri hökuməti yıxılandan sonra inqilabi səfətdə idi ki, Pəhləvi dövründə gəldilər, İranda xanımlara da biraz hüquq qəbul etdilər. Yəni, onun üçün də Pişəvəri hökuməti xanımla kişinin arasında, yəni qadınlarla kişilərin arasında heç bir fərqin olmaması üçün əlindən gələni etdilər və o bir ildə sübut etdilər ki, Pişəvəri hökuməti sübut etdi ki, xanımların azad olduğu bir camiə daha yaxşı bir camiə olacaq. Daha verimli, yəni bazdehi yaxşı olan bir camiə olacaq, toplum olacaq. Onun üçün də Pişəvərinin hərəkatında əgər bir neçə parlaq məsələləri, yəni tez-tez saymaq istəsək, əlbəttə xanımlarla kişilərin hüquq bərabərliyini dərhal saymalıyıq. Ana dilimizin azad olması, milli hökumətin yaranması, Azərbaycancılıq hərəkatının cənubda dövlət olaraq fəaliyyət etməsi, qadınların hüquqlarının bərpa olunması yenidən deməyək, o zamanacan olmamışdı, bərpa olunması, qadınlarla kişilərin hüquq bərabərliyini biz tez-tez saymalıyıq. Buyurun. Əhməd bəy, mənim iki dənə də qısa sualım var, bilirəm siz getməlisiniz. İki dənə də qısa sualım var. Biri bu ki, bu kişinin milli hakimiyyətin, o bir ildə olan işlərinin ən mühümü sizin nəzərinizdən hangisi? Saymaq olar bir neçəsini, mən indi elə işarə elədiyim kimi. Ana dilimizin rəsmi olması çox-çox mühüm idi. Azərbaycan adına dövlət yaranması çox-çox mühüm idi. Azərbaycanın sərhədləri, sərhəddinin deməli tanınması çox-çox mühüm idi. Qadınların kişilərlə bərabər olması çox-çox mühüm idi. Qadınlara özəlliklə səs vermə və seçilmə, seçmək və seçilmək haqqı tanıması çox-çox mühüm idi. Və ən mühümlərindən biri də milli dövlətin yaranmasıydı. Yəni, necə ki 1923-cü ildə və ya 1918-ci ildə Şimali Azərbaycanda və Türkiyədə daha sonra Atatürk tərəfindən yaranan dövlətlər milli dövlət oldular. Pişəvəri hərəkatı da həmin bu iki qardaşlarından ilham alıb və milli dövlət yaratdı. Hər hansı simfi bir mübarizədən özünü çəkdi kənara milli dövlət yaratdı. İttihat yaratdı. Onun üçün Pişəvəri hərəkatının zamanında olan ittihat bizim üçün çox böyük simbolik təsir buraxmalıdır. Gələcək illərimizdə, mübarizələrimizdə də. Buyurun. Bir son sualım budur. Bu şərq-qərbin o iki buluşu dedik, komünist buluşu, kapitalist buluşu, bunun vəsətində birinci qurbanı Türk dünyası Azərbaycan olur. Güney Azərbaycan qurban olur gedir. Əlbəttə, Alman savaşda, o savaşdadır, o məsələsi ayrıdır. Vəli, birincisi Azərbaycandır. Bunun, bilirik ki, buna görə bu Rıza Şahın gəlməsinə zadına görə sənədlər ingilislər tərəfindən ifşa olunmur. Amma amerikalılar burasını birazını ifşa eləyiblər. İstərdim görüm siz xəbərdarsız bu amerikalıların sirri sənədlərindən ki, arşivlərdə saxlırlar. Bir sənədlər çıxıb ki, bizim milli hükumətimizi nə cür aradan apardılar, nə üstlərində təvafüq elədilər, ondan sonra nə qədər bizim adamımız zindana düşdü, nə qədər mühakim oldu, nə qədəsi edam oldu, nə qədəsi təbliğə məcbur oldular, geçsinlər.
Bunlardan heç bir sənədlər açılıbdımı Amerika tərəfindən ya yox? Çox hörmətli ziyalımız Cəmil Həsənlinin araşdırmaları göstərir ki, dəfələrcə özü də televiziyonda da danışıbdı bu haqda, göstərir ki, milli hökumət yıxılmadan əvvəl Pişəvəri bilirsiniz ki, Tehrana getdi, müzakirələr oldu və Pişəvəri dövləti ilə o zaman deməli İran dövlətinin tərəfindən imzalanan müqaviləyə əsasən Azərbaycan federal olmalıydı. Azərbaycanın özünün qoşunu olmalıydı. İran ordusunun içində amma Azərbaycanda olmalıydı. Azərbaycanlılar hətta sərbazlığa gedəndə Tehrana yox, Azərbaycanda qalmalıydılar. Heç bir yerə getməməliydilər. Azərbaycan dövlətinin, Azərbaycan federal dövlətinin dili türk dili olacaqdı. Fars dili də orada tədris olunacaqdı və s. Və bu haqlar müzakirə olunanda Amerika dövlətinin o zaman səfiri də, səhv eləmirəsə, Mori. Onlar da bu haqların Azərbaycanın verilməsinin tərəfdarı idilər və nəhayət Azərbaycan dövləti yıxılanda, demokrat firqəsi yıxılanda, yıxılmadan əvvəl də yıxıldığı zamanlarda görünür ki, Amerikanın tərəfindən İran dövlətinə verilən təkliflər bu imiş ki, söz verdiyiz Azərbaycanlara söz verdiyiz o hüquqları tanıyın, rəsmiyyətə tanıyın. Onları verin ən azı. Madam Azərbaycanı işğal elədiniz, ən azı dillərini azad eləyin, ən azı o imzaladığınız müqaviləyə vəfalı qalın. Amma İran dövləti üçün qalib olmuşdu artıq, o imzaladığı müqaviləyə vəfalı qalmadı və Azərbaycan deməli məğlub olduğuna görə heç bir hüquqa nail olmadı. Qaldı ki, soyuq müharibənin birinci deməli, cəngi sərdin və ya soyuq müharibənin birinci qurbanısının Cənubi Azərbaycan olması artıq bu sübut olunubdur. Woodrow Wilson Center Amerikada deməli, çap elədiyi bir neçə məqalələrdə, kitablarda, o cümlədən Cəmil Həsənlinin yazdığı kitabı ki, Woodrow Wilson Center onu çap eləyibdir. At the Dawn of Cold War, yəni soyuq müharibənin başlanğıcında kitabının adıdır. Orada da görünür ki, artıq qəbul olunubdur ki, Güney Azərbaycan əslində Cəngisərdin birinci qurbanısı oldu. Biz çox böyük şairimiz Şəhriyarın dediyi kimi biz oyun olduq. İt ilə qol boyun olduq sonunda. Onun məşhur şeiri vardır. Oyun olduq şeiri vardır. Ki deyir, biz itlə qurdun arasında oyun olduq. Bir gün qurda inandıq, bir gün itə inandıq. Axırda da oyun olduq və məcbur olduq, itlə qol boyun olduq. Onun o məşhur şeirini deyirəm. Ki bu, ümumiyyətlə, Farslarla Rusların arasında biz bir qurbanı olduq. Birinci mərhələdə, amma böyük, deməli, o prizmadan baxanda düzdür, qərbinə şərqin arasında mübarizə, soyuq mübarizə, müzakirə, mübarizə və ya soyuq cəng, savaş Güney Azərbaycanda başladı, biz orada da məğlub olduq, qurban olduq. Ölənlərin sayı haqqında Amerikada yalnız William Douglas'ın yazdığı rəqəmlər və hadisələr haqqında vardır. William Douglas bilirsiniz ki, özü bir prokur idi, hakim idi, qazi idi və onun o yazdığı məqalələrdə, kitabında Güney Azərbaycandakı cinayətlər haqqında çoxlu rəqəmlər vardır. Amma verilən, ümumi surətdə alınan rəqəmlərə görə 3 günün içində Güney Azərbaycanda 25 min nəfər edam olundu, qətlam olundu. Şah ordusunun tərəfindən, yəni Fars ordusunun tərəfindən gələn ordu təqribən 25 min nəfər qətlam elədi. O birinci 3 gün çox təəssüflə o 25 min nəfərin rəqəmi dillərdə gəzir. Halbuki gələn ordu gəldikdən sonra edamlar devam etdi. Bir neçə il fədailəri və fədailərə dəstək olanları axtarıb tapırdılar, edam edirdilər və bir çoxunu da Azərbaycandan deməli 70
1000 ilə 150 min arası, Fars İran dövlətinin dediyinə görə 75 min və halbuki həqiqətən də 150 mindən çox İrandan Güney Azərbaycandan mühacirətə məcbur elədilər millətimizin. Mühacirətə məcbur eləyib Fars məntəqələrinə apardılar və ölənlərin sayı Pişəvər hərəkatından sonra ölənlərin sayı ən azı 55 ilə 75 min arasıdır. Ölənlərin sayı, yəni öldürülənlərin sayı, edam olunanların sayı. Bu haqda daha dərin araşdırmalar lazımdır, amma təəssüflə biz hələ onu bacara bilməmişik. Əhməd bəy, bilirəm, vaxtınız yoxdur, sizi çox-çox minnətdaram ki, gəldiniz bu proqramda iştirak elədiniz. Təşəkkür edirəm sizə, Allaha tapşırıram, sağ qalın, inşallah gələn tezlikdə görüşün. Çox sağ olun, İnsaf Əli bəy. Mən siz verilişin əvvəlində təşəkkür elədiniz bu, bugün bizim yaydığımız bu sənətli film haqqında, Pişəvər hərəkatı haqqında, Haşim Tərlanın xatirələri əsasında. Bəli. Mən də öz növbəmdə çox-çox minnətdaram, çox təşəkkür edirəm bu sənətli filmi hazırlayanlara. Hər kəs isə əli qolu, biz güneylilər demişkən, ağrımasın, var olsun. Çox-çox böyük iş görüblər. Bu böyük işlər inşallah devam etsin. Biz də fəxrlə oturaq, bu işləri televizyondan yayaq, onun haqqında danışaq. Bu filmin haqqında biz gələcəkdə söhbətimiz olacaq. Mən onun üçün hələlik ancaq təşəkkür eləmək istəyirəm. Və qısaca demək istəyirəm ki, iş yəni o. Yəni, əlvi qolvu çırmalayıb, bir əsər qoyasan ortaya, bir iş görəsən ki, millətə təsir eləsin. Onun üçün bu dostlarımız, bu böyüklərimiz, kimlər bu işi görüblərsə, böyük iş görübdür. İnşallah bunlar bu böyük işləri devam etsin və evlərində oturub ona buna eyb tutanlar, ona buna yol göstərənlər, ona buna tənqid eləyənlər, təxrib eləyənlər də bu böyüklərimizdən dərs alıb, onlar da ən azı o işlərdən əl çəkib bir ağıllı başlı, sammallı bir iş görsünlər. İş görənin bilirəm ayağına daş dəyər, qədimdən deyiblər, gəzənlərin ayağına daş dəyər və onun üçün də kimsə bu filmdən eyb tutmağa çalışmasın. Bu film başdan ayağa müsbətdən başqa heç bir söz demək olmur. Çox-çox təşəkkür edirəm. Sizdən də bugünkü mövzunu düzgün qoyubsuz, hər halda biz yenə də danışacaq. Sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Əziz həmvətənlər, icazə buyursanız bir qısa ara verək. Qısa aradan sonra xidmətinizdə olacağım bir ayrı hissəyə. Buyurun. Əzəldən aşıqam mən bir gülüzlü yara, eşq olsun. Əzəldən aşıqam mən bir gülüzlü yara, eşq olsun. Onun dərdi vurubdur könlümə min yara, eşq olsun. Sazım eşqimdir, xalqım sevgilim, ruhum Azərbaycan. Kəsilsəm qurban arzumdur, bu düz ilqara, eşq olsun. Vətən sevmək günahdırsa, Vətən sevmək günahdırsa, məni kafər hesab etsin. Çəkirsə üstümə hər kim qəmə qəddarə, eşq olsun. Həmişə böylə susmaz Azərbaycan evladı. Həmişə böylə susmaz Azərbaycan evladı, coşar hərdəm, edəndə zülm evin zalimlərə zilqarə, eşq olsun. Dəmirçi, eşqə düzgün qalmayan alçaqdan alçaqdır. Bu eşqin yollarında qoy qurulmuş dara, qurulmuş dara, eşq olsun, eşq olsun, eşq olsun, eşq olsun.
Yaşa yaşa Azerbaycan, Azerbaycan yaşayıp ve yaşayacaktır sizin iradenizle. Yani bizlerin herimiz bu Azerbaycan'ın bir parçasıyız ve iradeyle sak Azerbaycan yaşayacak hem de başucuza yaşayacaktır. Başucuza yaşamağın şartı necə milli hükümet görsetti? İradeyle. Halk iradesi hükümet kurmaqdır. Yani biz eğer irade ile sak hükümetimizi kuracağız. Və bu bizim iradəmizə bağlıdır. İcazə buyurun, indi Əhməd bəyin bu günləri sözlərini eşitdik. İcazə buyurun, telefonları xahiş edin Rəuf bəydən açıq qoysunlar. Telefonlarımız sizin üzrə. Siz Azərbaycanımızın milli hükumətinə görə necə düşünürsünüz? Görək, biz telefonlarımızda, yəni bunu görək, insanlar farsların təbliğatı altında qalıblar, yoxsa hələ eləyə biliblər ki, milli hakimiyyətimizi görələr milli hükumətimiz necə quruldu, necə davam gətirdi, necə iradə elədi və nə zəəflər əsasında getdi. Yəni, bir iddə məsələlərimiz vardı, biz bunu eləyə bilərik, müzakirəyə qoyaq və təbii müzakirə yeri boşdur. Tarix bir şeydir ki, o gündə yaşayanlar eləyə bilərlər, deyələr ki, o gün nə oldu, o qərara gəldilər, getsinlər və yəni, qanlı mübarizəyə girmədilər. Dostlarım bir kitab yazıbdı, dostlarım biri sağ olsun, Türkçədir, Ərəb əlifbasında yazıbdır və burada çox gözəl bir məsələyə işarə edir. O da budur. Deyir ki, o zaman ki Azərbaycan, əlbəttə mən bunu əvvəl birinci dəfə olaraq Əhməd bəydən eşitmişdim bir neçə il bundan əvvəl, amma bu kitabda da buna görə bir, əslən, özü bir ayrı bir bölüm açıbdır buna görə. Deyir ki, Azərbaycanlar o zaman ki, düşmənin qabağında əllərin qovzayıblər, təslim olublar, o zaman çox ölüm veriblər. O zaman ki, təslim olmayıblər, silah götürüblər, mübarizə ediblər az oldu. Misal verir.
Misal vurur deyir, o zaman ki, Cirovluq hadisəsi gəlir. Qərbi Azərbaycanın bir çox şəhəri Asurilər və Kürtlər tərəfindən işğal olur və qətli ama başladılar. Ermənilər əslində Azərbaycanları qətli ama başladılar. Bir gündə, fəqət bir gün içində 10 neçə min nəfər adam qətlə yetirir. Urmiyədə fəqət Urmiyədə. Amma bir neçə il sonra eyni hadisə istir tikrar olsun. Yəni, inqilabdan sonra bu Ayətullah Şəriət Mədari inqilabından sonra ki, Xomeyni əlimizdən çıxartdı bunu bizim. O inqilabdan sonra görürsünüz ki, istirlər, kürtlər xoyda o işi görsünlər. Yəni, yenə gəlirlər, silahlı gəlirlər və istirlər qətli am edəsinlər, şəhri işğal edəsinlər. Adamlar dururlar ayağa, silah götürürlər. Elə o silahlar da bərabər deyil. Yəni, bizim bu millətin dalısında bir siyasi təşkilat olsun, əsləhə gətirsin, silahı, güllələr falan, bəhman, belə bu cür bir təşkilat yoxdur. Adamlar o əldə olan silahlardan istəyirlər, indi hərəsinin yanında bir 10 dana, 15 dana, 20 dana güllə var ya yox, o gülləyini istəyirlər, bir dana kamilən müsəlləh bir qüvvənin qabağında dayansınlar. Gəlir şəhri işğal eləsin. 15 nəfər adam ölür və kürtlər dağılıq oturur və şəhərdə qətli am olmur. Baxın, diqqət buyurun. Bu çox bir əsil bir təcrübədir. Biz bunu öyrənməliyik. Və öyrəşməyə məcburuq. Öyrəşməsək qətli am olacaq ki. Yəni, biz istiyaq gələcəkdə qətli am olmayaq, tarixdən öyrənməliyik. Azərbaycan hər vaxt əlin qovzayıb düşmənin qabanı deyib, sülh eləyək, adam ölməsin. Sülh bizim qətli amımıza səbəb oldu. Məsələn, görürsünüz, əgər Pişəbəri getməsəydi Azərbaycandan eşiyə və desəydi, mən qalacaqam öləm və tamam mübarizlər də elə belə desəydilər. Mümkündür, Fars ordusu gələ bilməyək içəriyə. Və adamlar ölməyək. Amma o zaman ki, dedik, yox, biz bunlara deyiblər, qol veriblər, qərardat yazıblar, imzalayıblar. Okey, Azərbaycan demokrat şəklində idarə olmaq haqqına sahibdir, ana dili oxunacaqdır, ordumuza bir şey olmayacaqdır, adamlarımız mühakimə olmayacaqlar, edam olmayacaqlar. Belə bir Vusuq Dolu ilə yazılan müqabiliyə ehtiram qoyacaqlar. Buna inandıq. Qollarımızı qoyduq göyə, silahlarımızı qoyduq yerə. Əlin Əhməd bəy buyurdu, görün nə qədər adam ölübdür. Böyük ustadımız Cəmil Həsən bəy gözəl bunu yazıbdır, bu kitabı yazıbdır. Amma bu kitab rusların əsnadı əsasında yazılıbdır. Amerikalıların əsnadı, mən hələ eşitməmişəm ki, Amerikalıların əsnadı alınmış ola, oxuna. Əhməd bədən vaxt olmadı bunu soruşam. Bəlkə mən yəni istəyirdim doğrusu öz mütaliəm içindək olmasa, bunu soruşam, görəm, belə bir kitab Amerika sənədləri əsasında yazılıbdır, yazılmayıbdır. Bizim bu Amerikada onlar ustad danışqahımız var. Onlar, Azərbaycanlı, Güney Azərbaycanlı xüsusən, onlar ustadı danışqahımız var tarixdə, fəlsəfədə, siyasət elmlərində və digər sahələrdə dərs oxurlar. Və bunların doğal haqlarıdır, Amerikanın vətəndaşı olduqlarına görə, doğal haqlarıdır. Əgər bunların üstü gizli də olmuş olsa, bunlar məktub yazalar və dövlətdən istəyirlər bu sənədlərə, o dövrdə olan sənədlərə əl tapsınlar və onları oxusunlar, onlara görə kitab yazsınlar. Bəlkə böyük ustadım Həsən Cəmilli bu işi görübdür, bəlkə görməyibdir deyirəm, mənim bu qədər burada bilgim yoxdur. Amma mən istərdim bu tərəfdən də görək ki, doğrudan bizim bu zamanda sülh amaclı dalıya oturmamağımız bizə nə qədər zərər. Bizim bəllidir o zaman düşmənlərimizin hər tərəfi aydınlaşır. Ruslar heç vaxt eləyə bilməzlər, bir müstəqil və inkişaf etmiş Azərbaycan görələr. Hər halda Azərbaycan bu tərəfdə komünist olmalı. Liderləri komünist deyildi. Əhməd bəy buyurmuş kimi, diqqət buyursaz, komünistlərin dünyada bir böyük fərqləri var. Məsələn, Çində komünistlər əkinçilər üzərində durur və hökumət əkinçilər üstündə qurulur, düzəlir Çində. Vietnamda bir ayrı şəkildə.
O birisi yerlerde, her yerde özünü, ama hamısında bir dana ya əkinçidir, ya işçilerdir. Bunların üzerinde, bunların gücü üzerinde, bunların mənafiyini koruyarak, məsələn, qurulur. Azərbaycanda komünistler görsənmir. Din azadlığı var, məsidlere azadlığı var. Heç dinin ziddinə, heç no təbliğat yoxdur. Dinin, dinçilərin azadlığı yerindədir. Hakimiyyət, milli hükumət, Azərbaycanın milli hükuməti dinə və dinçilərə hürmət qoyur, mollalara, ayətullahlara hürmət qoyur. Onlar Azərbaycanın hükumətinin bir parçasıdır. Amma siz bunu Lenin ya obrislər deyirlər ki, din millətin əfyunudur, müxəddirə maddəsidir, narkotik maddəsidir. Bunu siz görməzsiniz burada Cəfər Pirşəvərinin hükumətində. Nə olur? Görürsünüz ki, Azərbaycanda inkişaf başlanır. Danışqah tikilir, mədrəsələr tikilir, kitablar çapılır, karxanalar yola salınır, xiyabanlar əvvəldə daş tökülür, sonra asfalt olur. Yavaş yavaş, yəni hər cəhətdən radio açılır. Ruznamələr çoxalır, filan çoxalır. Yəni burada bir inkişaf olur. Bu millət əgər bir neçə il davam gətirsə, ülgü olar Quzey Azərbaycana və o birisi yerləri eləyə bilər ki, tüm bunlar eləyə bilmirdilər. Rusiyalılar əgər eləyə bilsəydilər, o zaman Azərbaycanı işğal eləyələr, qoşalar özlərinə, ya o birisi Azərbaycanı qoşardılar. Amma dünyanın, Əhməd bəy də işarə elədi, o savaşın sonunda bir müqavilələr əsasında Azərbaycandan çıxmalıydılar. Yəni, işğal elədikləri yerdən ruslar çıxmalıydılar. İngilislər çıxdılar, ruslardan da istədilər bu işi görsünlər. Onlar ruslar istəmirdilər, o günkü zamanda zəif idilər, istəmirdilər. Amerikanın və o birisi qüvvələrin, yəni kapitalistlərin qabağında bir nöqtü zəif versinlər. Yoxsa əgər istəsəydilər, işğal eləyərlər, eylərdilər. Bu tərəfdən istəmirdilər müstəqil bir Azərbaycanda ayaq üstə dursun. Tün ayaq üstə dursaydı bir ölkü idi burada. Baxın, bir dənə millət İran istəymarından da qutardı, Rus istəymarından da qutardı. Amma sürətcə, çox sürətlə bir mədəni, elmi, sənəti bir ictimaiyə çevirildi. Camiyə, millət, dövlətə çevirildi. Bunu ruslar da istəməzdilər. Farslar ki, əbəda istəməzdilər. Çünki farslar əslən quruluşları Sasani dövründən bu günə qədər bunların arzısı türk millətinin aradan aparması. Farsların arzısı, indi Urmu gölünü niyə belirlidirlər? Buna görə ki, ana dilin müxalifət eləməklə olmadı. Musiqimizin qabağın, fərhəngimizin, kültürümüzün, tariximizin qabağını almaqla olmadı. İndi torpağımızı aradan aparmaqla bəlkə olar, bunu imtihan edirlər. Ona görə Urmu gölün qoymurlar, Urmu gölünə su keçsin. Bu da bir tərəfi maceradır. Yəni, Farslar da bunu istəməzdilər. Amerikalılar, Avropalılar da təbii Farsların tərəfindədirlər. Çünki Amerikalılar, Avropalılar, yəni Məsihiyyət dünyası deyəndə, Məsihiyyət dünyası həm Amerika, Avropanı tutur, həm də Rusu tutur. Çünki bunlar Məsihidirlər. Bunlar əslində Türk dünyasından və İslam dünyasından xoşları gəlir. Xüsusən Türk dünyasından. İslam dünyası deyəndə, əzizən vətənlər, Osmanlı dövləti xəlifəliqdir. Türk dövləti deyil. Bunu da yadımızda saxlamalı yox. Osmanlı dövləti Türk dövləti deyil. Müsəlman dövləti və xəlifəliqçidir. Yəni, ümməti var. Dövlət millət deyil. Türk dövləti deyil. Bizim dostlarımız bunu məncə yanlış edirlər burada. Türk dövləti Azərbaycan dövləti. Çünki Azərbaycan dövləti İslam adına yox. Azərbaycan və Türk adına hükümdür. Sonralar əlbəttə çevrilir. Farsların ixtiyarına keçir. Farsları eləyə bilirlər, bu hükuməti alalar əllər. Elə düşmənçilik da buradan başlayır. Yəni, Farsların düşmənçiliği o zamanlardan çox qabaqdan başlayıbdır. O zamanlar hükumətə girdiksən, qızılbaşların, tamam fərmandehlərin başlarını kəstirirlər. Çünki Türk bir, stratejist bir Türk, ordu qəhrəmanı, ordu kumandanı, fərmandeh bir adamla müxalifdir. Çünki bunun olması Farsların zəlil olmasıdır. Əvvəlcə Türklərin, baş bilənlərin, onlar şey eləyə bilirlər, ordu düzəldələr. Onlar ki, eləyə bilər, təşkilatlandıralar. Onlar ki, eləyə bilər, heçdən bir yox yaradalar. Bunları gərək aradan apalar. Farslar o zamandan görürsünüz ki, başlayırlar və içərdə sonra yavaş-yavaş farslaşdırmağa çalışırlar. Amma nəhayətdə bir Türk hükumətidir. Və Türk adına iddiası da budur ki, Türkdür. İllərcə çalışır bu Türkluğu Osmanlılara sabit eləsinlər. Amma Osmanlılar bunu qəbul eləmir.
Üçüncü kuvvet dedim Amerika ve Avrupa'da bunlar əsas Məsihiyyət dünyasıdırlar. İstəmirlər Türk hükümeti qurma. Bunun için görürsünüz ki, Osmanlığını dağıdırlar. Hətta bunlar belə, bununla belə şey Türk adına deyil, amma Türk gücüdür. Bunun ordusu Türk üstündədir. İstratejistləri Türklərdir. Fərmandehləri Türklərdir. Bunun işlərin görənlər Türklərdir. Bunu nə qədər aradan aparsa bu gücü o qədər yaxcıdır. Bunun yanında Azərbaycan da bir güc olsa, bir gün ehtimal var bunlar yaxınlaşalar. Elə həmin Səfəvi dövründən yaxınlaşmaqlar başlandı. O günəcən ki, Farslar girməmişlər, hükumətdə çox gücə malik deyildilər Səfəvi dövründə. Azərbaycan türkləri Osmanlılarla birləşməyə tərəf getdilər. Yəni bu tarixi faktlardır. Amma sonra Nadir Şah zamanında görürük ki, bu daha sürət tapır. Hətta Nadir Şah istəcədə müzakirəyə, elə bu müzakirə yolunda ölür. Nədir olur, ölür? Bunu hələ Farslar ayrı bir şey olsaydı, yerlər zəhərləndirdilər, falan elədilər. Amma tarixdə bunu bildirmirlər ki, nədir oldu Nadir Şah yolda öldü? Və nədir oldu? Müzakirə devam tapmadı. Yəni, müzakirəyə gedən Şah ölür və müzakirəyə gedənlər qayıdırlar və müzakirə heç vaxt daha tapmır. Bu, burada bunu göstərir ki, Farsların və Hristiyan dünyasının, yəni xatlar dünyası ya Məsihiyyət ermənilər dünyası əl-ələdirlər buna görə ki, türklər məntəqədə güc sahibi olmasınlar. Mən diqqət edirdim, elə öz mütaliələrimə baxırdım ki, görüm, məsələn, bu bölgənin xəritəsinə, nəxşəsinə baxırdım, nəxşə farsçadır. Bunun ərəbcəsi və türkcəsi işlənən xəritədir. Xəritəyə baxırdım, görürdüm ki, bu bölgənin bir çox yeri, yəni diqqət nəxşəni əlan qoyun gözünüzün qabağına baxın, bir çox böyük yeri türklərdir. Bunun içində ermənilər bir parçada sərətən kimi içəridə, bir parçada farslar sərətən kimidirlər. Bunların dövrəsi, bu iki xalqın dövrəsində olan torpaqların hamısı türk dövlətləri. Və türk dövlətləri Osmanlı və Azərbaycandan ibarət deyildi. O birisi türk dövlətləri də var idi. Osmanlıya da heç vaxt qoşulmadılar, Azərbaycana da heç vaxt qoşulmadılar. Özləri bir müstəqil dövlət kimi qaldılar. Yəni türk dünyası deyəndə onlar da türk dünyasının bir parçasıdırlar. Amma bu torpaqlara baxanda bu torpaqları yapışdırsaz bir-birinə məsələdə bir erməni sərətanı vardı. Türkün düz Azərbaycanın göbəyindəydi. Yəni Ermənistan və ermənilər Azərbaycanın içində, ürəyində bir yerdə oturublar. Bunun tayı ərəblər İsraili görürlər. Yəni İsraillər də ərəblərin düz ortasında, göbəklərində bir yerdə o cür görürlər. İndi biz burada mənafiyimizi nə cür qoruya bilirik? Milliyyətimizi nə cür qoruya bilirik? Bunu tarixi bir məncə nə deyirəm, hətta baxırdım ki, Kəbərini də neçə gündür bu proqrama hazırlamaq üçün çalışırdım. Görün, bunun fikri Azərbaycanın tarixi realist, vaqicəra fəlsəfəsi və siyasət fəlsəfəsi ilə müxalifdir ya müvafiqdir? Doğrusu desəz, bunda şəkkim var idi. Çünki o qədər zamanım yox idi bu kişinin tamam məqalələrini oxuyan filan. Amma mənim özümə bir vacibi bir fikirdir, siyasi fikirdir bundan bu yüzə oturan və bu kişinin yazılarını oxuyan. Öz bu kişinin, istəyəsə bir adamı tanıyaq, hamımız, hər kəs istəsək tanısaq, bu adamın öz qələmi ilə tanıyacaq, öz yazısı ilə tanıyacaq. Əlbəttə, adlıysınız, tarix böyük, adamların ömrünü bölürlər. Adamların ömrünü neçə mərhəliyə bölürlər. Hətta nağıl yazan adamların ömürlərini bölürlər. Hansı sinirlərdə, hansı nağılları yaza bilibdi, nə fərqləri vardı, inkişaf eləyibdi, eləməyibdi. Bunlar bir məsələdir. İcazə buyurun, telefonlar gəldi. Telefonlarımızın bir neçəsində cavab verək, sonra xidmət üstü olaram. Tehran, buyurun. Salam yorum, Həsən Səfər bəy. Salam əleyküm, qardaş, sizi xoş gördük. Sizə təbrik deyirəm, hamzara, bəyə yorum, Həsən, orada zəhmət çəkənlər hamısına. Sağ olun. Mən istəyirəm bu cür deyəm ki, biz zəhvranlardan sonra bizim bu müəllimlərimiz, bizim bu daha ustad danışqalarımız, ziyalılarımız, bu fərmandarlarımız,
məclisdə olanlarımız axı bunlarda bu Azərbaycan bunlarında da axı bunlarında borcu var bura bu Azərbaycana. Axı tarixdə bunlar deyiləcəklər, bədnam olacaqlar. Axı bunların sual cavabı da olacaqdır. Ay, bunlar bu Azərbaycanda düz çörək yemiyiblər, Azərbaycanın düzünü dadmıyıblar. Bunlar burada beğenmiyiblər. Ben ne vaxta sen oturacaklar. Ben istedim fakat bunu diyeyim ki, təh bizler de her iki ağa, təh qeyrətli insanlar da her ki, baba onların bile bir şərəfi var. Gerek onlar da bu Azərbaycana bir əziz qayrı olar. Doğrudur. Benden de belə qurban size. Teşekkür ederim kardeş, çok sağ olun, zəng elədiniz. Təbriz buyurun. Alo, Təbriz buyurun. Salam aleyküm. Xoş gördük Zeydət bəy. Xoş gördük. Televizyonun tamaşaçılarına, hər yanına vardılar. Xüsusilə Türk milləti, Azərbaycan millətinə uğur arzulayıram və saygılar, sevgilər. Eləcə də sizə və televizyonda zəhmət çəkənlərə rahat. Zeydət bəy, mən də birinci 21 Azəri Azərbaycana təbrik deyirəm. O bir illik milli hükuməti təbrik deyirəm. Və o ərəfədə şəhid olan insanların ruhları şad olsun deyirəm, yerləri cənnət olsun, onlar doğru mübarizə aparırlar. İndi bu keçən müddət belə nişan verir ki, bu Rızaxanın oğlu, Quldur Rızanın oğlu, o zaman ki Taratanla Əlibəyə xeydi və o adamlar ki, onu qurub, qoyzayıb, dirsəldib, gətirib Azərbaycan millətinə, Azərbaycan xəlqinə qənim kəsmişdilər, göndərmişdilər. O cür qətl onlara Əlbəyəllah hidayət və mənim əmim o ikinci müharibədə, dünya müharibəsində vəzifə olaraq sərbazmış maşıda. Mən ondan özüm eşitmişəm ki, gəlirmiş də bu bəyannaməni şəhətlərdə oxuyurmuşlar. Firqə zamanında bəyannaməni çox demokratcasına, çox insancasına gəlirmiş də bəyannaməni əvvəldə oxuyurmuşlar, üzv tutulmuşlar. Yəni kimsə istəyirmiş, gəlirmiş, üzv olunmuş. Hər kəsdə istəmirmiş, heç bir zorakılıq yoxmuş. O kətlərdə, bizim məhəllələrdə ki, sizlə həmməlik, adamlar ki, gedib firqədə ad yazılmışdılar, bunların əksərənlərinin o, yəni çoxluğunun o işlərinə, o mahiyyət iki adların yazmışlar, ona nisbət dirnaqların çəkmişdilər, barmaqların qətiləmişdilər və bir dənə də yəni, dişin çəkən, diş çəkilən adamlar, mən çox söhbət edənlər, yəni bu miting deyərlər, miting qoyanların dişlərini çəkilmişlər. Bu adam ki, bu günə qaldı və Azərbaycanın əli ilə bu günə qaldı. Bunu Azərbaycanlılara ərz edirəm, o bilməyən, məni kimi əqam millətə ərz edirəm. Elə ki, Mustafa Xumeyni Nəcəfdə rəhmətə getdiyin İranda şəriət mədarıdan sonra, Ayətullah şəriət mədarıdan sonra cürət eləyib bir xətm qoyan yoxdur, qoya bilmədilər. Şəriət mədarının rəyi ilə ona 40 tutdular, xətm qoydular. İnqilabın cürəkdəsi o 40-dan üçlü oldu. Təbrizdə 29 bəhmən 1356-da İnqilabın birinci çarşısı Təbrizdə patladı və yayıldı. Bütün şəhərlərə, xüsusilə Quma ki, məzhəbi şəhəridir və şəriət mədarı oradan müstəqərdir, dağısında şəriət mədarı. Və onlar deyə bilirəm ki, şah, o lənətə düşmüş şah, lənəti cəhənnəmi şah, gərək Azərbaycanın millətinin bir-bir qabağında mühakimə olaydı, onu Allahın qəzəbi və bu millətin himməti elə mühakimə elədi ki, deyə bilirəm, o bir-bir millətin qabağında dizə çöküb mühakimə olmaqdan bətər günə qaldı. Və elə də gördün, ailəsi dağıldı, zindəyəni dağıldı, həyat dağıldı, zindəyi demək, həyat dağıldı. Kullə ailəyə, familiyə həyat dağıldı. Bu adam təxtin üstündə uzanmışdı, Saratanla Əlbəyaxa, o adamlar kimini qurmuşdular Azərbaycanın millətin qətli am eləyə, qoymadılar, icazə vermədilər onlarda, hətta dərman olar ki, bu çoxu da mən qoyuram Allahın tədbirinə və onun o sərnivişdinə və ailəsinin bu sərnivişdə düşməyinə çox Allaha şükür edirəm. Bir də bir şey istəyirəm deyəmə gəldirəcə versin. Azərbaycan milləti. Bu insan ki, hələ də bizim ləkimizdə, Azərbaycanların içində səltənət tələblər vardır ki, şah-şah deyirlər və şah deyəndə rəhmətli deyirlər. Mən bu insanlara deyirəm,
özdə gəlin, görün bu adam sizin dedələrinizlə, sizin babalarınızla nə iş görübdür, bu millətə nələr eləyibdir. Əgər bu adam diri olsaydı, istəsəydi bir dəfə də dönə Azərbaycana, buna Azərbaycanın milləti yerə nə deyirdi? Təşəkkür edirəm mənə böyle. Çox sağ olun, təşəkkür edirəm. İcazə buyurun, Rusdan dostlarımız xəttədirlər, amma icazə buyurun, Sarabı alaq, sonra Rusiyaya qeydaq. Sarab buyurun. Səlam, səlam. Səlam əleyküm. Təfəli bəy, sağ olasan, var olasan bərləmundan, təşəkkür edirəm. Var olasın, əleyküm. Mən bu sözləri ki, ərz edirəm, atamın qolundan deyirəm. Yəni, mən özüm sinnim o dürdə ərişi görəm. Bu atamın nəqli qol edirəm. Bəli. Əvvələn, Seyid Cəfəri Pişəvəri özü Seyid idi. Xərabda vəxti ki, bu hökumət, bir il hökumətdə, məkidlər açıq idi, dəstur verdi ki, tükanınızı bağlamayın. Elə bazarda dəstik. Parça səkin üstünün hamı müsəlmandır, heç kəs uğru dəyək. Bəli. Hamı da qəşək getirdi bazarda məkidlərə və kətlərdə də tamam yerləri böldülər. Dedilər, nə bizə maliyyət verir. Nə də dövlə, nə də xana maliyyətində verir, vermir. Bu mallaların, bəzi mallalar deyirlər ki, həramdır. Bu məsələn, o Sarabın da Beysula maliki Seyid Yusufudur. O da maliki Sarabın. İbhaqan onun qardaşı Seyid Mehdi də Beysula Domkrat dövləti ilə həmkarlıq elədi, hətta onu zindana verdilər. Sonra Fərəhin təriqi ilə ki, Seyid Yusuf vəsləti var idi, Şahın arvadının əmqızıydı, nə idi, elə deyirdilər, yana tam gil deyirdi, mən bilmirəm. Sonra bir yolları onun təriqi ilə qardaşı da azad oldu, öldürmədilər. Odur ki, doğrudan da biz mədrəsəyə gedənlər tarafda elə bil ki, anadan təzə olmuşduq. Bu xatirəyə görə mən o şəhid olan fədailərə deyirəm Allah rəhmət eləsin, onların qalan adamlarına ki, qalıblar onların nəvələri, nəticələrə, onlara da başsağlığı deyirəm və təbrik deyirəm bu bir illik hökumətə. Allah inşallah Rizaxana lənət eləsin və o qabaqçı bizim yoldaşımız da buyurdu. Özü cəhənnəmə vasil oldu saratandan. Cəvanları ki, öldürtdürmüşdü, öz balaları da, həm oğlu, həm qızı özün öldürdü. O, Allahın elə zadı idi. Onun zadı idi, təqası idi, nə idi? Onun alması idi, Allah çıxartdı. Təşəkkür edirəm bu bərnəmizdən, sağ olsun Azərbaycan. Çox sağ ol, əzizim, təşəkkür edirəm, yaşasın Azərbaycan. Rusiyadan telefonumuz vardı, buyurun dostum. Salam eləkim, İnsaf Əli bəy, salam eləkim, uğurlar olsun sizə. Biri çoxdan mən salamlaya bilmirəm, nəhayət də salamladım. Sağ olun, sağ olun. Bizim bu günümüzə 21 Azər günə təbrik deyirəm, o bir illik bizim dövlətimizə təbrik deyirəm, ölənlərə rəhmət deyirəm, Allah rəhmət eləsin. Deyirəm, İnsaf Əli bəy, mənim buradan qardaşlarım, məndən qabaq hamısı söhbət elədi və başa necə var qaydasında dedi. Bir belə deyirəm, bizim başımıza gətiriblər pastara. Heç deyirəm, söhbət eləyirəm. Mən də bir qardaş, bir millətli kimi deyirəm. Mən də istəyirəm millətim azad olsun. 21-ci əsrdir. Deyirəm, ya rəb, bizi eşidənlər heç pastara inanmaq olar. Yox, heç vaxt inanmaq olmaz. Əgər Seyid Cəfər Pişəvəri o vaxt İranda, Tehranda müqavilə bağlamasaydı, bəlkə də bizim dövlət yaşayardı. Arxadan saxtar bizi satdı. Onlar satqındılar, satqında olublar. Bugün ermənilərə işləyirlər. Onlar elə bir millətdir. Bir almanı yarı böl, yarısı ermənidir, yarısı odur. Burada mənim sizə şöhbətim olacaq. Mənim sualım olacaq sizə, İnsaf Əli bəy. Deyin görüm, niyə bizim manqurtlar satqınlar belə manqurtdur, bizim türklər. Niyə Farsın, Ayatullahın mollası milləti sevəndir. Bizimkilər satqındır. Türkün mollası niyə satqındır?
Niye onlara iş deyir? Niye Farslara iş deyir? Türk, Azerbaycanlı olması Ayatullah'ı niye Farslara iş deyir? Niye böyle satkındır? Ben derim eğer Türk'ün Ayatullah'ın mallası Farslara iş demese bizim millet çoktan azad olur. Ama mangul satkınlardır. Eğer cehennem, cennet cehennem varsa cehenneme birinci onlar gidecekler. Bizim millete umran olsun, gün olsun onları biz görek. Açık, azat bu dünyada 21. asırda azat yaşasınlar. Sağ ve selamet, İsa Ali Bey. Çok sağ ol, aziz dostum. Teşekkür ederim. Aziz dostlar, vaxtımız kurtarır. Bir neçə saniye kalır. Mən də öz tərəfimdən və Günas TV tərəfindən milli hükumətimizin, son milli hükumətimizin qurulma günün sizə təbrik deyirəm. Bizim millətimiz bir dəfə bunu təcrübə elədi, dövləti qurdu, iştibahlarımız olubdu, iştibahlarımızı öyrənməliyik və bu iştibahlardan dərs alıb yeni hükumətimizi qurmalıyıq. Sizə can sağlığı arz edirəm, gələn həftə sizi görmək ümidilə sağ və səlamət qalın. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan yolunda tamam çalışan insanlar. Hələlik.